2010-cu ilin 12-13 iyununda təsis qurultayı keçirilən Güney Azərbaycan Milli Azadlıq Cəbhəsi növbəti qurultayına hazırlaşır. Cəbhənin Təşkilat Komitəsindən verilən məlumata görə, Güney Azərbaycan Milli Azadlıq Cəbhəsinin nizamnaməsinə uyğun olaraq, 2-ci qurultay 2012-ci ilin yanvar ayının 6-sı, 7-si, 8-ində Almaniyanın Köln şəhərində yerləşən Youth Hostel gənclər evində baş tutacaq. Azərbaycan sənsən mənim. Güney Azərbaycan Milli Azadlıq Cəbhəsinin növbəti qurultayını təşkil edən Təşkilat Komitəsi bütün dünyada olan Azərbaycan türklərini fərdi və ya təşkilat olaraq bu qurultaya dəvət edir. Qurultayda iştirakınızdan məmnun olarıq. Hörmətlə, Güney Azərbaycan Milli Azadlıq Cəbhəsinin 2-ci qurultayının Təşkilat Komitəsi. Təşəkkürlər, balaca reklam. Video reklamı Gəmacan Milli Azadlıq Cəbhəsinin 2-ci qurultayı haqqındadır və onunla da biz yenə də söhbətimizin 2-ci bölümünə qayıdırıq və söhbətimizin əsli bölümündə təşkilatçılıq haqqında danışmaq istəyirik. Təbii ki, indi ki Gəmacan 2-ci qurultayı gəlir və 2-2-yə bölünmüş daqlar birləşməsi üçün 21 Azərdə toplandılar Stokholmda və bu toplantıda yenidən hər iki tərəf və üçüncü daqdan sonra qıraqda qalanlar da birləşib və daqların birləşməsini may ayının İstiqlaliyyət Bayramımızın il dönümünə qoydular. Mən təbrik deyirəm o dostlar ki, zəhmət çəkdilər bu fikri reallaşdırmaq üçün. Toplandılar. 21 Azər bizim üçün çox önəmli, həmişə hadisələr şahid olmuşuq, önəmli günlərdən olubdur. 3 il bundan əvvəl 21 Azərdə Amsterdam bəyaniyyəsinə biz şahid olduq. Ondan bir il sonra 21 Azərdə biz Belçik Brüksel'də Güney Azərbaycan Milli Azadlıq Cəbhəsinin yaranmasına şahid olduq. Ondan bir il sonra 21 Azərdə London toplantısı, təbii ki, bütün bir çox milli fəallar və təşkilatların nümayəndələri toplandılar. Bu 21 Azərin il dönümündə isə ikiyə bölünmüş daqların birləşməsi qərarı verildi və Gəmacan 2-ci qurultayda həmin o toplantı ilə üst-üstə düşməsin deyə biz onu gecikdirdik və janviyənin 7-si və 8-ində olacaq. Biz Günas TV olaraq 21 Azər üçün mümkün qədər bu neçə ilin ərzində görübsünüz ki, 21 Azərin haqqında çoxlu söhbətlər, müsahibələr, danışıqlar, videolar hazırlamışıq, yaymışıq. Bu ildə 21 Azərin il dönümündə 21 Azərdən qalmış Əkrəm bəy Rəhimli danışdı bizim televiziyonda gördünüz. Və eyni zamanda bu gün indiyə qədər fikirlərim 11 dənə müsahibə, danışıq, video yaymışıq bu haqda. Əkrəm bəyinki ilə olur 12. Hələ də devam edir. Mənim gülmək tutub çünki elə bil ki İran rejimi biz fikirlərik həmişə televiziyona baxır. Elə bil ki onlar bəzən baxsalar da görməməzlikdən gəlirlər. Yazıblar ki, Günas TV 21 Azərin haqqında bir şey demədi. Mənə gülməlidir, amma hər halda təbrik deyirəm kör olanlara. Görmədilər. Bu ildə daqların birləşməsi ilə birlikdə həm də Gəmacan toplantısı Janviyənin 7-8-ində olacaq. 21 Azərin xatirinə biz onu çox uzağa saxlamadıq. Və daqların məsələsi elan olunmuş deyə eyni günə də salmaq istəmədik. Ondan bir həftə sonra ən uyğun olardı, amma yer tapılmadı və bu yerlərin tapılması məcbur elədi ki, biz onu ən qısa zamanda 3 həftə
fərqlə, 3 həftə gecikmə ilə Kölndə ayın 7-si 8-i, Jambiyanın 7-si və 8-ində toplanacaq. İndidən deyək ki, keçmişdəki təcrübələrdən biz bir neçə nəticələr ala bilib və təxmin vura bilərik ki, nələr olacaq. Amsterdam toplantısında Azərbaycan fəallarına, hərəkətinə, Azərbaycanın ümumiyyətlə güneydə olan gedişatına, özəlliklə xaricdə olanlara və ən mühümü bizim üçün Günasteviyə çoxlu hücumlar oldu. Və şantajlar yaratdılar çox təəssüflə bəzi bizimkilərdən də bilməyənlər o şantajlara qarışdılar və belə bir fikir yaratmışdılar özlərində ki, bilmirəm, hardansa hər halda bu fikrə gəlmişdilər ki, əgər Günasteyevini vursalar, bu işlər tutmayacaq. Bu işləri tutmaması üçün əvvəl Günasteyevini vurun. Günasteyeviyə çox hücum elədilər, tutmadı. Sonra qayıtdılar şəxsən mənim özümə hücum elədilər, şəxsi həyatıma böhtan yaratdılar, onu yaydılar. O da fayda vermədi. Amsterdam bəyaniyyəsi alındı 12 maddəlik 21 Azərin il dönümündə. O 12 maddə bizim üçün yol xəritəsidir. Bizi müvəffəqiyyətə aparan istəklər orada yazılıbdır. Güney Azərbaycanda milli dövlətçilik hərəkatımızın əsas hədəfi. Hərəkatımızın müstəqil olması. Düşmənimizin təyin olunması. Hamısı orada bəlli oldu. Və onun üçün də İran və İranın amilləri çox narahat idi. Biz gələcəkdə danışacaq o yazılardan bəzilərini yenə də oxuyacaq. Hətta İranın bir saytı ki, paralel olaraq hərəkətə yaradıbdır. Birində də özünü saxlamamışdı. Demişdi ki, mən onun yazını üzündən oxuyacam əlbəttə. Yazmışdı ki, bizim başımızı Cümhur İslamı ilə qatmayın. Cümhur İslamını əsli düşmən qoymayın. Gəlin görək, Sumalıda gəmini oğurlayanlar kimlərdilər? Su quldurları. Gəlin görək, Amerika İraqa, Əfqanistana niyə girib? İngilistan niyə belə elədi? Madagaskardan və Bəngladişdən danışırdı. Onun üçün bunların narahatçılığın mən başa düşürəm indi. İndi bilirəm ki, biz bilirik ki, bunlar üçün hədəfə düz qoymuşuq, bunlar narahatdırlar. Oradan aldığımız nəticə bu idi ki, bu hərəkətlərə mane ola bilmədikləri üçün şantaj, hücum, yaman, böhtan. Bundan sonra işləri yoxdur. Belçikdə toplandıq, eyni işi gördülər. O arada Azərbaycan fəalları toplandılar, qırmızı simgəni, rəngi, bayrağı hərəkətinki kimi qəbullədilər. Onda da tüm hərəkət təşkilatçılar yığışdılar bir yerə. Eyni hücumlar yenə orada da oldu. Ondan bir il sonra, Belçikdən bir il sonra Londona toplandıq. Cümhur İslaminin əleyhinə şuar verdik, təzahürat qoyduq, siyasi zindanların azadlığını istədik. Cümhur İslaminin əlaltıları, onun tora düşənləri gəldilər bizə, ana, bacı yamanından tutdu, hər nə olsa dedilər. Adam satan, həşiş satan, heroin satan, qaçaqçı, casus, 5 məmləkətə eyni zamanda hər nə ağızlarına gəlirdi, eşidə bilərsiz, dedilər. Nəticə tuturuq ki, bu toplantıdakı indi gəlir, hücumlar çoxalacaq. Biz bunu indidən deyirik, indi siz baxın, o müxalif yazılar bir-bir çıxacaq. Bu neçə ilin ərzində xaricdəki təşkilatlarımızın haqqında mənim də bir neçə dəfə tənqidi danışıqlarım olubdur. Özəlliklə bir danışığımda çox tənqidi yanaşdım bütün təşkilatlarımıza. Həmin o tənqidi yanaşmağımdan sonra dərhal baxdım ki, mənim o danışığımdan Cümhur İslamı istifadə eləmək istəyir. Və onlara görə mən fikrimi dəyişməsəm də
artıq onların dəyirmanına su tökülməsin deyə mən təşkilatlardan tənqid eləmədim. Çünki düşman əgər sevinirsə bizim bir işimizdən, demək bizim o işimiz haq da olsa gərək durdurulsun. Düşman sevinirsə biz onu sevindirməyəcəyik. Biz düşmanı ağlatmaq üçün çalışmalıyıq. Narahat eləmək üçün çalışmalıyıq. Nəinki sevinməsi üçün. Onun üçün təşkilatlarımızın sonra biz yenə də indi görürük ki, daha da çox açıq aydın bəllidir ki, təşkilatların birliyindən, yaxınlaşmasından danışanda düşman narahatdır. Demək bu düz nöqtədir. Bu nöqtədən yapışmalıyıq. Və onun üçün də bütün təşkilatlarımıza biz imkan yaratmışıq bu son zamanlar. Gəlsinlər, öz təşkilatlarını reklam eləsinlər televiziyondan, fikirlərini desinlər, qoy düşman narahat olsun. Bu cümə günü də təşkilatlarımızın bir ayrısı gəlib danışacaq, Milli Direniş Təşkilatı. Direniş Təşkilatının sözçüsü də bu cümə günü televiziyondan danışacaq, gələn cümədə bir ayrısı danışacaq və beləliklə biz devam edirik. Təşkilatlarımızın mümkün qədər onlar ki, danışmağa hazırdılar, eşidəcəyik. Onlar ki, həm danışmağa hazırdılar, həm birlikdə işləməyə hazırdılar. Hər ikisi. Biz eşidəcəyik. Amma indi ki, camacın qurultayı gəlir, yəqin ki, yenə də şantajlar başlanacaq, yenə də yamanlar deyiləcək, yenə də hücumlar olacaq və biz bunların İran rejimi və İranın əlaltıları, nə bilin, Məsuddan, Baybəkdən eşitsək, bunlardan nigarançılığımız yoxdur. Çünki onlar elə o işi görməlidirlər. Onlar elə işi görməsələr, sanki elə bil ki, biz baxmalıq deyəsən, nə oldu? Düz olmadı, bunlar sakit qaldılar. Onlar ki, sakitliyini əldən verdilər, bilin ki, nöqtəni düz tutmuşuq. Amma bizim bəzi öz dostlarımız ki, bilmədən düşmanın dəyirmanına su tökəllər, onlardan intizarımız budur ki, biraz daha ayıq olsunlar, biraz daha ciddi, baxsınlar məsələyə və hər bir təşkilatın güclənməsini, Azərbaycan hərəkatının güclənməsində görsünlər. Əgər bizim hərəkətimizdə 3 dənə güclü təşkilatımız olsa, 3 dəfə biz güclüyük. 4-ü olsa 4 dəfə güclüyük. Heç bir güclü təşkilatımız olmasa, heç də güclü deyilik deməkdir. Və bütün, bizim düşmanlarımızın bütün hədəfləri də budur ki, təşkilatlar güclənməsin. Vəssalam. Bundan sonra onların hədəfi yoxdur. Çünki bilirlər, hər bir millət %100 oyansa da, əl-ələ verməyənə qədər məğlub olmağa məcburdur. Bunu bilirlər. Əgər bir millət oyanıbsa, təşkilatı yoxdursa, o hər yerə yöntənilə bilər. Onu hər yerə çəkə bilərlər. Çünki təşkilatı qabaqda gedəni yoxdur. Biz Azadlıq 1 adında bir e-mail açdıq. Onu biz yenə də pəncəriyə qoyuruq. azadlıq1@gmail.com keçənlərdə sayta qoymuşduq. Azadlıq 2011 bağışlayın deyəsən. 2011@gmail.com Fikir edirəm, bəli. Azadlıq axırı da Q-nandır, G-nan deyil. Q-nandır. Böyük hərfindən yazırıq ki, biləsiniz hansı hərfidir axırı. G deyil. Q-dır, G. Azərbaycanda yazılan G-dır. Lütfən, yenə də ora e-mail atın. Bir çoxlu, bir neçə yüz e-mail də gəlibdir. Onların təşkilat haqqında gələn e-maillərin heç birisinə bir cavab verməmişik. Amma əmin olun ki, onların hamısına cavab veriləcək. Bəziləri hətta neçə dəfə yazıblar ki, niyə cavab vermirsiniz? Biz bir nəfər olaraq istəmirik bir məsələnin haqqında qərar verək. Təşkilat olaraq onların hamısına cavab veriləcək. Əmin olun. Yenə də yaza bilərsiniz. Günah Steviyə də yaza bilərsiniz istəsəz. Azadlığa yazmırsınızsa. Bizə də yaza bilərsiniz. Təşkilata üzv olmaq istəyən, mən ayrı təşkilatların nümayəndəsi deyiləm burada. Heç bir siyasi təşkilatın gamazdan sonra üzvü deyiləm. Bəziləri sonra mən bilmişəm ki, məni müxtəlif təşkilatlara bağlayırlar. Mən iki dənə təşkilatda varam. Biri ictimai təşkilatdır DAK,
bir də siyasi təşkilatdır Güney Azərbaycan Milli Azadlıq Cəbhəsi, Cəmat. Bu ikisindən sonra mən heç bir təşkilatda hər hansı bir mənsubiyyətim yoxdur, hər hansı bir üzviyyətim yoxdur, sempat da olsam, istiqlalçı təşkilatların hamısına da sempatam. İstiqlalçı, açıq aydın istiqlaldan danışan, iki tərəfli yox. Gəh orada, gəh burada olanlardan yox. İstiqlalçı təşkilatların hamısına da sempatçılığım vardır şəxs olaraq. Bunu mən deyirəm, çünki bilirəm biri də, söhbət mən özümü mərkəzdə istəmirəm mübahisə olunsun. Sadəcə ona görə deyirəm ki, biri də bəran ki, ayrı təşkilatlara və ya mənə ziyan gətirsinlər şəxsən Yunus Deviyə, ona görə bizi təşkilatlara bağlayırlar. Bir təşkilatın səhvi olanda bizi onunla vururlar. Bizim də bir səhvimiz olanda o təşkilatı bizlə vurmaq istəyirlər. Yenə mən deyirəm, biz ancaq Cəmacın və həm də ictimai təşkilat olaraq DAK-ın üzvlüyündən sonra ayrı bir təşkilatlarda heç birisində üzviyyətimiz yoxdur. Sempatlığımız da olsa, arzumuz budur ki, istiqlalçılar müvəffəq olsun. Onların da hamısına sempatıq. Amma hər hansı bir mənsubiyyətimiz yoxdur. Yenə deyirəm. Tamam təşkilatların sözçüləri də özləri öz sözlərini deyirlər. Mən Əhməd Obalı olaraq da Günas TV-də danışanda Cəmacın sözünü yox, öz sözümü deyirəm. Cəmacın da sözçüsü deyiləm. Orada üzvəm, amma onun da sözçüsü deyiləm. Onu da açıqlayayım. Günas TV-nin də mən sözünü demirəm, öz sözümü deyirəm. Günas TV-də Cavad bəy də işləyir, ayrı dostlarımız da işləyir. Hərə də öz sözünü deyir. Mən də burada bir nəfərim, öz sözümü deyirəm. Amma Cəmacın üzvü olaraq, idarə heyətinin üzvü olaraq arzu edirəm ki, milli faallarımız ki, o biri təşkilatlarda yoxdular və ya hər növ, belə hər səbəblə Cəmacda işləmək istəyirlərsə, arzu edirəm ki, e-mail atsınlar bu azadlıq2011@gmail.com. E-mail atsınlar bura və biz mümkün qədər Cəmacın məsələsi haqqında o dostlarımızla toplantımızda alınan qərara görə, ikinci qurultayımızda alınan qərara görə rabitələr də qurulacaq əminəm ki və təşkilatlanma da güclü qabağa gedəcək. Hər kəs istəyir Cəmacla həmkarlıq eləsin, e-mail atsın ora. Biz bu e-maillərin hamısını Cəmacın ikinci qurultayından sonra seçilən idarə heyətinin təşkilat məsuluna verəcəyik. Yəni, kodunu verəcək, özü girsin, özü baxsın hamısını. Amma əminəm ki, bundan sonra da yəqin eşidəcəyik. Mən istərdim ki, həmvətənlərimizin, əgər icazə versiniz, mənlə burada bircə dəqiqə həm də girib kontrol eləmək istəyirəm ki, neçə nəfər bugün e-mail yazıbdır. Bəli. Bəli, ondan sonra həmvətənlərimizlə biz danışacaq. Mən səhv eləmirəmsə, e-mailin yazısında bir balaca səhv ola bilər. Bunu biz qısa bir ara alaq, mən fikir eləyirəm ki, balaca bir səhv vardı. Qısa bir mahnı ilə ara alaq, ondan sonra biz yenə də söhbətimizə devam edəcək. Çünki istəmirəm hər hansı bir yanlışlıq olsun. Elə bil ki, həmvətənlərimiz e-mail yazsalar, düzgün adresə getsin. Onun üçün qısa aradan sonra yenə də sizinlə birlikdə olacaq. Yayım otağı deyir ki, bəlkə yanlışlıq ola bilər. Ona görə qısa ara alırıq bir mahnı ilə. Yenə də sizinlə birlikdə olacaq. Cəmacın haqqında, təşkilatçılıq haqqında və biz nə iş görməliyik? Telefonlarımız da açıq olacaq. Bizimlə qalın lütfən.
Ehvalı perişan idi, ehvalını gördüm. Vurmuştu könül şişesine, balını gördüm. Baktım yanağımda, yok ara halını gördüm. Hecer buyurmuş, besniye alem hece gitti. Efsus ki yarım gece geldi, gece gitti. Gönlüm kuşu efkan eleyip çaldı Hicaz'ı. Dem tuttu balam. Dem tuttu Hicaz'ı ile balam. Yarımın şibeyi nazı. Yalvardım ona gitme gile. Olmadı razı. Göz yaşımın elanelerimde hece gitti. Efsus ki yarım gece geldi, gece geldi. Meşhurdu yeşk alemi bir ruhe gıdadı. Meşhurdu yeşk alemi bir ruhe gıdadı. Vay o kesin haline ki yar ile cıdadı. Gençlikle yalardan saçını seyid aladı. Dünyaya bu şair koca geldi, koca gitti. Efsus ki yarım gece geldi, gece geldi. Gezele musikiye kim ki heveskar değil. Yatıp ömrüm bütün alemde yo bir dar değil. Bilir çengi defi tar neyin nalesini. Ne de yol lehni mugama tahridar değil. Getir ey sövti mugenni dil uşağı dile. Bunu derk etmeyen ağyardı yol yar değil. Bizim ecdadımızın dur bu güzel musikimiz. Bizim ecdadımızındır bu güzel musikimiz. Bunları derk etmeyen yar yol yar değil. Deyiniz hacıya, deyiniz hacıya, böyledir hasiyetimiz. Koymarız meclise kim esli sene kar değil ayam. Ezinem bir demen çal okuyum ay dostum bir demen. Ömür geçti gün geçti cevabım varan bir demen.
aylı gecə sərin külə göçəmə Dünyanın üzəti saçan yasəmə Aylı gecə sərin külə göçəmə Dünyanın üzəti saçan yasəmə Ancaq məni heyətlərə Bir daha xoş gəlsə mətənlərimiz. Verilişlərimiz devam edir. Telefonumuzu da bir 10 dəqiqədən sonra açacağıq. Və sizlərdən də eşidəcəyik. 10 dəqiqədən sonra telefonumuz açılırsa, 10 dəqiqə də çəkməz, 5-6 dəqiqə. Biz sizlərdən də eşitmək istəyəcəyik. Eyni zamanda söhbətlərimiz devam edir. Dedik ki, əgər biz doğrudan da bu son savaşımızda qalib gəlmək istəyiriksə, o zaman biz təşkilatlanmalıyıq. Günah steyv olaraq bizim mövqeyimiz həmişə bu olubdur. Hər kəs kimi biz də istərik, üzv olduğumuz təşkilatımız böyüsün, güclənsin. Onun üçün biz hər kəs ki, ayrı təşkilatlarda yoxdurlar və ya camacla bir növ fəaliyyət eləmək istəyirlər, arzu eləyirik ki, camaca qoşulsunlar, milli cəbhəyə qoşulsunlar, ciddi bir cəbhə olmalıdır. Ciddi bir təşkilat olmalıdır bu təşkilat və bu təşkilatı biz izin verməməliyik ki, bəzi ayrı keçmişdəki təcrübələr kimi məhvilə çevrilsin. Yəni, 5-6 nəfərin işi yox, bəlkə bir qrupun, bəlkə daha böyük bir nirunun təşkilatı olsun. Onun üçün dəvət eləyirik, əvvəla qurultaya gəlmənizi. Janviyanın 7-si və 8-i Köln şəhərində toplanacaq. Almanın Köln və ya Köln. Köln deyim, qoy desinlər, bağışlayın mən. Tənz deyirəm həmişə bu məsələdə. Düz tələffüz eləyirəm ki, qoy desinlər, çox basavaddır. Məsələn, Məmməd Əli yerinə gələn Məhəmməd Əli deyəsən. Desinlər, basavaddır. Hər halda Mahmud Əli yerinə Məhmud Əli gərək deyəsən. Resimlər basavad. Onun üçün mən kolunu dedim ki, bu zarafatdır əlbəttə. Orada toplanacaq. Və təşkilatlarımızın hər birisindən də səhv eləmirəmsə, e-mail ya gedib ya gedəcək bir nümayəndə qonaq olaraq ora dəvətlidir. Gələ bilən, gələ bilməyən ya yazı göndərər, ya məktub göndərər, ya özü gələr, bu təşkilatların işidir. Amma o şəxslər ki, təşkilatlarda yoxdurlar. Amma təşkilatlanmaq istəyirlər, bu da təşkilatlardan biridir. Burada biz dəvət elərdik ki, arzu elərdik ki, o həmvətənlərimiz ki, istəyirlər bir iş görsünlər, gəlsinlər bura, birlikdə
cəbhəni gücləndirək. Günəs Teyvan olaraq biz həmişə arzu eləmişik ki, insanlarımız ortalıqda olan təşkilatlarının birini seçsinlər və ona üzv olsunlar. Hətta baxmayaraq ki, biz millətimizin müstəqilliyinə inanırıq, ona baxmayaraq hətta arzu elərdik ki, hətta federalçılarımız da güclənsin. Yəni, Azərbaycan federalçılarından biz danışırıq. İran federalistləri ilə bizim işimiz yoxdur. İran adı ilə, İranı qorumaq üçün federalizmə girənlərlə bizim işimiz yoxdur. Amma adamlar ki, Azərbaycanın dərdini federalizmlə həll eləmək istəyirlər, onlara da uğur arzu eləyirik. Biz özümüz inanırıq ki, bir millətin taleyi gərək öz əli ilə seçilə, özü öz gələcəyini seçə bilə, təyin edə bilə. O da istiqlaldan sonra heç bir şey ola bilməz. Çünki federalizm özü bir növ çərçivədir. Ayrılarının da sözünü nəzərdə almağa məcbursan federalizmdə. İstiqlaliyyətdə məcbur deyilsən. İstiqlaliyyətdə bir millət özü, hər şey özü təyin edir. Ona görə də biz müstəqilliyin tərəfdarıyıq. Arzu yox, bəlkə inanırıq ki, bizim hərəkatımız istiqlalçı bir hərəkətdir. Amsterdam bəyaniyyəsində də bunların hamısını nəzərə alaraq o bəyaniyyədə yazılıbdır ki, Azərbaycan Milli Azadlıq Hərəkatının hədəfi, amacı ya amalı Güney Azərbaycanda milli dövlətçilik qurmaqdır. Amsterdam bəyaniyyəsində bir yerdə İranın kəlmə yoxdur. Güney Azərbaycan. Güney Azərbaycanda bizim dərdimiz başlayır, orada da qutarır, orada mübarizəmiz var, orada da dövlətimizi quracaq. Buna kimsənin şəkki olmasın. Gezi tezi var. Cəbhənin, camacın, mən sözçüsü kimi danışmıram burada, mən onu deyim yenə də. Mən orada bir üzvəm, idarə etmə üzvlərindən biriyəm, özüm mən öz düşüncəmi deyirəm. Arzu eləyirəm ki, camac və inanıram da belə də olacaq, çünki orada əksəriyyət elə demək olar, eyni fikirdədir təqribən hamı. Amma mən öz sözümü deyirəm. Camac bəzi təşkilatlar kimi məhfil olmamalıdır. Yəni, 3 nəfərin, 5 nəfərin, 10 nəfərin təşkilatı olmamalıdır. Camac Güney Azərbaycan Milli Azadlıq Hərəkatının mahiyyətini nəzərdə alaraq qəbul eləməliyik ki, Güney Azərbaycan hərəkatı xalqın hərəkatıdır. Ziyalılar, düşüncəlilər hərəkatından keçib. Xalq hərəkatıdır. Bugün siz Günas Teyviyə zəng eləyənlərin hamısına diqqət eləsəz, normal xalqdan daha çox zəng eləyir bura. Sözünü deyir. Bu hərəkat xalqı, xalqın hərəkatıdır. Camac docur olmalıdır. Xalqın təşkilatı olmalıdır. 5 nəfərin, 3 nəfərin yox. Düzdür, bəziləri, mən həmişə bir söz deyirəm, cebində nox kişmiş gəzdirir, demokrasi nox kişmişi. Amma demokrasini qəbul eləmir. Danışanda elə demokrasidən danışır ki, sən deyirsən ki, ilahi, və bu niyə bu 30 dənə kitab yazmayıb demokrasi haqqında? Bu elə bil, ya, belə bu mələkiymiş ki. Əzrail yox, Cəbrail imiş bu. Demokrasi Cəbrail imiş. Amma əməldə Əzraildir. Yəni, demokrasinin birinci prinsipi ki, əksəriyyətin sözünü gərək qəbul eləyəsən, bu qəbul eləmir. Misal deyirəm. Başa düşsünüz. O zaman deyirsən ki, ilahi, axı mən harada mənim çatışmamazlığım var elə bil. Beynim yetirmir elə bil. Bu adamın dediyi, gözəlcə, sakitcəsinə danışdığı gül kimi ağzından gül tökülür. Demokrasi. Adam acıxır, yiyəsən, buracan, boğazını doldurasan, onun yanında oturanda acıxsan ki, mənə o nox kişmişdən mənə də verir. Demokrasi nox kişmişi. Amma qəbul eləmir özü. Məhvil olmasın deyə,
Biz deyirik ki, bu tipli insanlar təşkilatı idarə eləyə bilməməlidirlər. Təşkilatla mənəm-mənəmliyin fərqi burada olmalıdır. Gərək hamı yığışa, vəl on ki səhv eləyə. Hamı qərar verə, o qərardan gedək qabağa. O qərar səhv çıxar, qaydarıq bir də qərar verərik, düzəldər geyib, yoxdur. Demokrasinin elə xeyri buradadır. Bizim də hərəkətimiz demokratik hərəkət olmalıdır. Biz gələcəyə indidən imtihan eləməliyik, təmrin eləməliyik, məşq eləməliyik. Necə biz bir-birimizdən dil tapıb danışacaq, dil tapıb qabağa girəcəyik? Cəbə nox kişmiş yox, əməldə etməliyik. Onun üçün də arzumuz budur ki, heç bir təşkilat məhfil olmasın. Məhfil yəni dostların birliyi. Dost, tanış, əqrəbalar birliyi. Bu cür olmasın. Təşkilat odur ki, səninlə eyni fikirləşməyənlə gəlib oturub orada fikrini deyə bilsin. Amma əvvəldə hamımız bir şeyi qəbul edirik. Əksəriyyət nə desə onu qəbul edib gedəcək qabağa. Bunu gərək, bu şərti gərək qəbul edək. Camacın, inanıram ki, içində indiki olan üzvləri ki, fəaliyyət edib təşkilatı bura gətirib çatdırıblar, hamı bu fikirdədir. Mən ona inanıram. Gördüyüm odur. Amma eyni zamanda biz qəbul edək ki, camat belə qabağa gedə bilməz. Bir ildən, iki ildən bir yığışaq adamlar toplansın ora, 10 nəfər, 20 nəfər seçilsin, iş qutardı. Yox, bununla iş qutarmamalıdır. Əgər bir təşkilat bir qurultayından o biri qurultayına qədər özünü böyütməsə, demək, rekutda qalıb, yəni sakit qalıbdır. Əgər özünü kiçildibsə, demək ki, burada bir problem var. O problemi həll eləməlidir. Bizim 30 milyon ən azı cəmiyyətimiz var. Heç bir təşkilat indi iddia eləyə bilməz ki, onun yazılı, yəni iddialar var, yəni heç kəs qəbul eləmir ki, heç bir təşkilatın 50 min üzvü var. 50 mini boş verin, 10 min. 10 mini boş verin, 10 mini boş verin, 5 min. Yoxumuzdur. Özümüzü allatmayaq. Hər təşkilatdan da danışsa, onlar iddia eləyə bilər ki, onlar çox böyükdürlər, heç eybi yoxdur iddia eləsən. Amma həqiqət bir ayrı bir şeydir. Biz arzu eləyirik ki, mən arzu eləyirəm, mən özümü deyirəm, arzu eləyirəm ki, cəmat strukturu təşkilat olsun, onun üzvləri olsun, vələ onun ki, üzvlərinin sayının çoxaldığından bəzən görəcəksən ki, iş qarışa da bilər, heç də eybi yoxdur. Amma millət onu öz təşkilatı bilməlidir. Millət onu belə baxmamalıdır ki, 5-6 nəfər idi yığışdılar, onlara rəy verdik və ondan da qutardı getdi. O cür olmamalıdır. Bunun üçün də camaca üzv olmaq istəyən, camaca dəstək olmaq istəyən, əgər qurultaya gələ bilməsə də, e-mail yazsın, özəlliklə xaricdəkilər ki, çox rahatıq, bir-birimizə e-mail yaza bilərik, mən elə danışa-danışa e-maillərə də baxıram. Bir çox həmvətənlərimizdən e-mail də gəlibdir, sağ olsunlar. Baxacaq bir-bir. Biz gərək və gərək, çarəmiz yoxdur. Biz gərək bir təşkilatda, iki təşkilatda, üç təşkilatda, dörd təşkilatda sayımızı çoxaldaq. Camacdan xoşuz gəlmir. Çün orada, məsələn, bir fikirlə razı deyilsiniz, ya bir şəxslə razı deyilsiniz, hər nə? Hər səbəbdən xoşuz gəlmir, ayrı bir təşkilata girin. Eybi yoxdur. Amma təşkilata üzv olmaq lazımdır. Millət, biz təşkilatsız heç bir yerə çatmayacaq. Və əgər güclü təşkilatlarımız olursa, özlərinə inamları çoxalacaq. Çünki insan gücləndikcə özünə inamı da çoxalır. Və özünə inamı çox olduğu üçün güzəşdə də gedə biləcək. Gəlib o biri təşkilatlardan birləşə də biləcək. Amma onlar ki, özlərinə inanmırlar, birləşmədən qorxurlar. Qorxurlar deyirlər, birdən biz birləşərik, itərik ha orada.
Bu birləşməyə gəlməyənlərin bir iddəsini inanın, mən istəmirəm burada ad çəkmək istəmirəm. Amma onların bir iddəsi qorxudan gəlmir, inanın. Mən görmüşəm, neçə ildir biz birlikdən danışırıq, görürük ki, gəlməyənlərin əsas dəğdəğəsi nədir? Belə sadə desək. Qorxurlar ki, özlərinin o belə deyək də, təşkilat ki qurur, 5 nəfər, 10 nəfər, 100 nəfər, 1000 nəfər işimiz yoxdur, neçə nəfər. O öz aləmində özünə bir dərə seçibdi. Deyir o dərənin də bəyi mənəm. Ayrısı ilə bir yerə girəndə hiss eləsə ki, bu orada itəcək, getmir. Deyir ki, azdan çoxdan hələ bu mənim əlimdədir, qoy qalım burada. Qorxur. Ona görə də birləşməməyin səbəblərinin biri də təşkilatlarımızın özləri bilir ki, zəifdirlər, ondan gəlir. Və onun üçün də mən bütün təşkilatların güclənməsinin səmimiyyətlə tərəfdarıyam. Bilirəm ki, bunlar güclənsələr, demirəm hamısı, böyük əksəriyyəti bir yerə yığışacaqlar. Çünki güclü adam, güclü təşkilat başqası ilə oturub iş birliyi aparmaqdan qorxmaz. Özdə o adamlar ki, başqası da deyəndə öz həmvətənidir. Müştərək düşmənə qarşı ondan, o birisi ilə iş birliyindən qorxmayacaq. Onun üçün ya camaca yığışaq, camacı bəyənməyənlər camoha yığışsın, onu bəyənməyənlər cayipa yığışsın, onu bəyənməyənlər amata yığışsın, dirənişə getsin, təşkilatlarımız çoxdur, qurutuluşa getsin. Bu təşkilatların birini seçə bilərik biz. Əgər burada, mən özümü misal vururam ki, kimsənin xətrinə dəyməsin. Biri deyə bilər ki, mən camacı getirmirəm, çünki Əhmədəbalı orada var. Olsun. Mənim də sözüm odur. Gəlin, girin camaca, məni qoyun kənara. Və ya el eləyin ki, mən orada, misal məni demir, misal, özümü deyirəm, kimsə inciməsin, ona görə deyirəm mən. El eləyin ki, səsiz çox olsun. Mən əmələn orada bir iş görə dediyimi apara bilməm. Siz deyən olsun, olsun. Mən siz deyən də qəbul edirəm. Amma bir təşkilata yığışaq. Yoxsa qıraqda durub eyb tutmaq çox asandır. Dünyada bir neçə asan şeylər var. Biz bu haqda danışmışıq. Dünyada ən asan iş bilirsiniz nədir? Heç iş görməmək. Bundan asan bir iş yoxdur da. Oturursan evində, ye, iç, kefi, üçə, telü, dara, hamamı belə, ailən, uşağın, evin, dərsin, qohumun, qardaşın, əqraban, hamının salam eləkim, kefin yaxşıdır, kefim sazdır. Bu asan bir şeydir. Ortaya çıxıb işləmək asan şey deyil. Amma çətin də deyil. Onu da bəstəyirəm. Asan deyil onun kimi. Amma çətin bir şey də deyil. Dünyada ikinci asan iş bilirsiniz nədir? Çox asan. Oturasan evdə, buğu, tumarra, yeməyi ye, kababı ye, çayı da iç rəngli. Şərab içsəndə bir dənə də şərabı qoy yanıma başda, əli qoy qulağın dibinə, aç kompüteri, camoh. Camohun eybi budur, cayib. Camohun cayibin eybi budur, camac budur. Eyb tutmaq bilirsiniz nə qədər asan bir şeydir? Elə o iş görməmək qədər o da asandır. Amma bunun biraz çətinliyi odur ki, heç olmasa sən baxıb bir oxumalısan ta eyb tutasan, bir izləməlisən. O iş görməyən heç izləmir, heç onun vecinə deyil. Demək, birinci iş görməmək, ikinci eyb tutmaq. Çox asandır. Mən 7 ildir günahsız evdə biz işləyirik. 8 ilə keçirik. 7 ildə oturub günah steviyə mən istəyəm, eyb tutam. Buradan bizə eyb tutanlardan 100 qat artıq mən eyb çıxardaram. Nədir ki, eyb çıxartmaq? Oturam, büyün elə mən pəncəriyə baxıram, pəncərimin burası düz deyil. Köynəmin burası ütüsü zəifdir. Bu tərəfi deyirəm, bağışlayın. Görürsün, burada bir qırış var. Başımın tükü çoxdur. Üzümü yaxşı. Bu fiziki olaraq mən deyirəm. Əlimi çox oynadıram danışanda. Bəzən o qədər eyb tutaram özümlə, hələ görüşümlə. Qaydaram danışığıma, danışıqlarımdan eyb tutaram.
Qaydaram televizyonun verilişinə, ondan eyib tutaram. Nə qədər desəz, mən eyib tutaram. Özüm özümlə. Çünki asan bir şey deyib tutmaq. Oğulsan, mərdsən, kişi qolu çırmala bura qədər. Məndən də qolun yoğundur. Çıx meydana, sən də bir iş gör. Onda görüm, görəcəksən ki, sənə də eyib tutacaqlar. Heç də eyib yoxdur. Qoy tutsunlar. Amma bir iş gör. Çünki biz zülm altında yaşayırıq. Camaca, indi bilirəm, qurultay gəlir deyin, çox eyib tutacaqlar. O qədər. Amma mən onların hamısında bir dənə sual soruşuram. 12 ay nəzərdə tuturuq. Bugün desamr, keçən il desamr. Dekabrdan dekabr, 12 ay. Bu 12 ayda camacın gördüyü işlərlə bütün obri təşkilatların gördüyü işləri müqayisə eləyin. Hamısını. Bir yerdə təhqir üçün də deyil, toyun üçün də deyil. Həqiqət. O bir təşkilatların çoxu da mənim qardaşlarımdır, heç fərqi yoxdur. Amma qardaşım olmasın, ya belə anam olsun, atam olsun. Hər ikisi rəhmətə gedib. Əgər yaxşı düzağıllı başlı iş görməyibsə, mənim haqqım var tənqid eləməyə, müqayisə eləməyə. Camacı bir tərəf, qoyaq tərəzinin bir tərəfinə, tamam o bir təşkilatların hamısını qoyaq tərəzinin o bir tərəfinə. Dekabr, keçən dekabrdan bu dekabra qədər. Bir il. Hamısı da göz qabağındadır. Görək, camat nə qədər iş görüb, tamam o bir təşkilatlar nə qədər iş görüb. Müqayisə edir. Camaca mənim öz tənqidim çoxdur. Söhbətsiz. Amma gəlin, insafla baxaq məsələyə. Amma indi mən sizə bir söz deyim. Bax, bir ay gəlir də, bir ay qalıb bizim qurultayımıza. Bir aydan da az qalır. Bu bir ayda tamamı təşkilatları buraxacaqlar, camaca hücum eləyəcəklər. İnanmısız baxarsınız. Paltakından tutdu, e-mailindən tutdu, internetindən tutdu. Bilirsiniz niyə? Çünki eyb tutmaq çox asan bir şeydir axı. Camacın bir dənə böyük problemi var. Əlini çırmalayıb iş görür. Bu camacın problemidir. Mümkün qədər işləyir. Ona görə də tökülüblər bunun başına. Mən ön bir qəbih misal vurdum. Keçəl quzğun ölü axtarır. Onu uzaqdan iyiləyəndə o göydən bir-birinə elə siqnallar verirlər ki, iynəncə hamısı dolan ölünün başında fırlanırlar belə. İndi bu camac ölü deyil, əlbəttə mən onu deyim. Camac diri bir, gözəl bir təşkilatdır. Onlar ölü sayırlar və işləri bu olubdur ki, onun başına fırlanıb bir-birinə quruldayalar. Oradan qaqqıldayacaq, bubuldan qaqqıldayacaq. İnanmısınız, görün. Diqqət eləyəcəksiniz indi. Bu gündən siz diqqətinizi qoyun, görün ki, camaca nə qədər hücum var. Bir dənə problemə görə. Camac işləyir. Ona görə. Camacın İkinci problemi də var. Onu da mən deyim. Camac açıq bir təşkilatdır. Cici bacı arxada dostumu dəvət eləyim, 4 nəfər xalam oğlu, bacımın nəvəsinin atotaranı, 3-4 nəfər yeznə, xanım, qohum, olduq 9 nəfər yarım. O yarım da 3 aylıq bir uşaq. Adını yazırlar, ad yazılıb orada, təzad adını oldu bir hələ, üzvüdür. Hələ təzə anadılıb, heç o bilmir hapla yopun fərqi nədir. Qurultay qoydular, 4-5 yerdən də foto filan oldu təşkilat, hizb. Hizbi təşkilat yox, təşkilat kiçik bir şeydir. Hizb qoydular, partiya. Sonra qutardı. 3 il üstündən keçər, səs-səda çıxmaz, heç bir şey. Bir də görərsən ki, durub gedibdi, məsələn, xalası oğlunu görməyə. Gedib filan məmləkətdə xalası oğlunun görüşünə. Orada bir təhər,
oradakı o siyasetçilerin biriyle bir görüş koyar, durar onun yanında, mesela belki gelir kebap yemeye. Yemeye tanıştı da, olar. İki tane ek salar, tez koyar internete, ben görüş eledim. Kimle? Türkiye'de ya Azerbaycan'da bir tane siyaset medarını kurtardı. Bunların çox olsa çox olsa fəaliyyəti olub bu. Bəzilərinin, mən demirəm hamısının, bəzilərinin. Ondan sonra qalarlar. Sonra birdən görəsən ki, yolu düşdü, məsələn, getdi İrana. Elələr də var, baxmayın. Eləsi var idi ki, adın qoymuşdu Ziddi Cumhur İslamı, bir də gördü ki, Tehranın Furdqahından film çəkib göndərir. Bu nə işdi? Özü Cumhur İslamının müxalifi. Əvvəl dandı, inkar elə, yox, mümkün deyil, hafif. Sonra dedi ki, dədəm ölmüşdü, onun yanına getmişdi. Qəbullədi. Yəni, camacın probleminin biri də budur ki, açıq bir təşkilatdır. Başqaları kimi gizli, arxada 4-5 nəfərlə toplantı qoymur, açıq qoyur. Hamı gəlib orada danışa bilər, sözünü deyə bilər. Və oradakı başqalarından fərqli olaraq bu toplantısını dünyaya yayır. Şəffafdır. Camacın problemindən biri də budur ki, şəffafdır. Mən demirəm, amma problemdir. Yəni, eyb tutanlar oradan ip çıxardırlar bir-bir, pürçüm axtarırlar. Camac da onu gizli saxlasaydı, heç nəyə, heç nə kəsə deməsəydi, heç işdə görməsəydi, camacın haqqında heç danışan olmazdı. Camac bir iş görəndi, İkinci şəffafdır. Camacın ayrı fərqi də var. Camac istəmir 3 nəfər, 5 nəfərin məhvili kimi qalsın. Camac həmişə o yeniliklərlə qabağa gedir. Zamanı, şəraiti nəzərdə alır. Telefonumuz açıqdır, sizlərdən eşidəcəyik. Amma məndən soruşsanız Camaca fikriniz nədir? Mən deyərəm Camac çoxlu müsbət işlər görüb, amma çox da tənqidim var Camac. Mən özüm Camacın üzvüyəm. Çox tənqidim var. Həqiqətən Camac bundan yaxşı işləyə bilərdi. Bir də maniyələr oldu, bir də başımızı ayrı məsələlərə o qədər qatdılar ki, əsl iş işdən qaldıq. O zaman ki, canımız rahatlandı, biz iş görə bildik, gördük əlimizdən gələn. Camacın toplantısında report veriləcək, quzariş veriləcək, Camac nə iş görübdür. Onu biz televiziyondan yayacaq, mən indidən deyim. Özüz, o biri təşkilatlarla Camacın fəaliyyətlərini müqayisə eləyərsiniz, özüz. Görəcəksiniz ki, Camac hər bir təşkilatla müqayisə eləyəndə 10 qat artıq iş görübdür, amma o bizim üçün Mən Əhməd Obal olaraq bizim üçün o kifayət deyil. Ondan da daha çox işləməliyik. Eləyə bilərik, o potensiyelimiz var. İndi isə potensiyelimizi biraz da gücləndirməliyik. Camacın mali imkanı güclü olmalıdır. Bir təşkilat ki, özünün heç olmasa bir başlanğıcda 100 min dolar xəzinəsində pul olmadı, O təşkilat gec-tez məhvilə çevriləcək. Təşkilatın gərək pul ola, imkan ola, şərait yaradı özünə yeri gələndə. Camacın gərək üzvləri çoxala. Camac bir təşkilat kimi gərək işləyə. Nəinki 5-6 nəfərin, 15-20 nəfərin məhvili. Onun üçün istəyirsiniz belə bir təşkilat yaransın, güclənsin. Çölün şəhərində Jambiyanın 7-si, 8-i biz oradayıq. Mən yenə deyirəm, öz fikirlərimi deyirəm. Camacın fikrini demirəm. Bu mənim fikrimdir. Əminəm ki, camacda bu fikri sahib olan çoxdur. Amma mən onların tərəfindən danışmıram. Diqqət eləsəz, hətta camacın sözü gələndə mən burada müsahib eləyən kimi özüm aparıram. Keşkə bizim burada adamımız olaydı, məni də müsahib eləyirdi. O zaman mən daha rahat danışa bilərdim. Amma söhbət buradadır ki, bizim çarəmiz təşkilatçılıqdan sonra ayrı bir şey qalmayıbdır.
Şəxsiyyətlərimiz yoxdur, var. Siyasi adamlarımız yoxdur, var. İradəli adamlarımız yoxdur, var. Təşkilatımız yoxdur, o da var. Güclüdür, zəifdir, zəifdir. Bəs bunu necə gücləndirə bilərik? Onun içini toplanmaqla. Yox, əgər o adamlardan olmaq istəyirsə, oturaq fəqət qıraqda, oturaq ancaq eyb tutaq, o asan bir işdir. Mən eyb tutanlara qoşulmaq istəmirəm. Eybimi tutaram o zaman ki, özüm işimi də görəm. Yox, əgər iş görməyəcəm, fəqət eyb tutacamsa, o zaman mən özümə deyirəm, yazıq olsun, özümə deyirəm. Ayrılarından işim yox. Telefonlarımız açıq, Gəmacın toplantısı gəlir, Güney Azərbaycan Milli Azadlıq Cəbhəsinin və nə edək ki, müvəffəq olaq? Sizin nəzəriniz nədir? Təşkilatlara girmək, üzv olmaq və ya nə? Tehrandan buyurun lütfən, sizdən eşidək sonra, o bir telefonlarımızı da bir-bir qəbul edək. Anam, bəsələm, axşamınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. O birləşməzin məsələsini bir adı yoxdur. Bəli, buyurun. Səsin gəlmir, Əhməd bəy. Səsiz yaxşı gəlir, buyurun lütfən. Valla birləşməzin məsələsini bir yoxdur. Mənə icazə verə o televizyonu arayanda büyünləri bir dənə o saqqallı bizdən tapıblar. Gedib oturub pişəvərin dalısından səfə qoymuşdu. Mənə icazə verə 2 dəqiqə, mən 1 dəqiqə lağalı onlarla danışım. Mənə məsələ sizinlə ixtilafım yoxdur. Bura bizim televizyonumuzdur bu hep. Buyurun. Mən o Xosrov Ruhərə deyirəm ki, sən Pişəvəriyə xəyanətkar demə. Xəyanətkar Ərdəşir Zahidiydir, pəhləvidir. Xəyanətkar Ərdəşir Zahidiydir, timsarı vərəhramıdır, qarahıdır, pəhləvinin dədə babasıdır. Pişəvəri dilində o xidməti ki, elədi Azərbaycanın millətinə, pəhləvi 55-də o xidməti eləyə bilmədi. Dilində gətti ərazi zəmini, Ərbabın əlindən aldı, Ərbabın istihmarından kəttini qutardı, kəttini mülkə sahib elədi. Radyo gətti qoydu tərbizə. Sən niyə oturubsan bizim düğünləri bir dənə sərdarımızın dalışıdan yalanla düşdən səhərtə eləsən? Ay Xosrov Fərəhmən, sən iştibah eləyirsən. Sən əgər bir dənə kompüterin kilitini vurmağı başarmısan, özündə oturubsan bizim milli hərəkata iyrət tutursan, bir dənə də səqqallı 2 dənə tüy qoyub çənəsinin altına gedib oturub orada Günəş TV yanmış siyasətlər verir Azərbaycana. Günəş TV-nin hər nə mənə siyasəti var, düzdür. Günəş TV sizin kimin tas şasasını alıb əlinə dilənmir orada. Orada üzü satmır, orada vazibi satmır, orada şox satmır, orada korset tablıq eləmir. Günəş TV bir də paçların televizyondur, tamam satır cəhanda. Bunu aləmi adam görür. Ay Xosrov Fruhər. Ağzında sözü pişirdilən çıxatçıyan, düzəməlli danışınan, əgər savadın yoxdur, otuma o vəsilənin dalında. Ağay vətənxa, sənin pişəvərinlə işin olmasın. Telefonu da vırdım, qat elədiniz, baykot elədiniz, ağzıma gələni də deyə dedim, ağzıma gələni də. Pişəvəri xəyanətkar dərdi, xəyanətkar Ərdəşir Zahidiydi, Dərya Salar Seyyid Mülkəmal Həbibullahiydi, Timsar Bərəhramıdır, Pəhləvidir, Hüveydədir, xəyanəti bunlar elədi milləti Azərbaycana. Pişəvəri birində 50 ilizdən xidmət elədi bu mərdimi. Bir də belə qələtləri də eləməyin Günəstivinin barəsində, milli hərəkatın barəsində. Bir nəfər xəyanətkar bizdən tapıb siz deyir, milli hərəkatın 3-4 dənə adamı var, elə bir cəmiyyətdə, onlar əksəriyyətdə, əqəlliyyət o əqəlliyyəti də kətlidən zatdandır. Nə baba, o cür deyil, 35 milyon millətin 34 milyonu bizik. 1 milyonu bizdən ayrılıbdır, satqındır. Xosrov Fərvər kimin, sənin kimin, obriləri kimin, döktür filanı kimin. Bizim 35-34 milyon cəmiyyətimiz vardı. 34 milyon milli hərəkatı istəyən vardı. Sən niyə yalan danışsan? Bizim barəmizdə bu sözləri bir də danışma cinan. İnternetdə hər nə mənə ağzıma gəlsə yazaram, qoyaram internetə. Bir də belə işləri görmə Günəş TV-nin barəsində. Axşamınız xeyir olsun, xuda hafiz, çox danışdım, xalqın haqqını tutdum. Təşəkkür edirəm, sağ olun. Bilirəm, bu son zamanlar Günəş TV-yə hücum çoxalıb. Siz diqqət eləsiniz, mən onlara əhəmiyyət vermirəm. Çünki bizim yerimiz bəllidir. Adresimiz obri televizyonlardan fərqli olaraq adresimizi internetdə yayırıq. Mən özüm də böyük bir yekəpər bir adam da deyiləm. Adresim də bəllidir. Hər kəsin ki, bu səltənət tələblərində boynu yoğunları ilə bu Vaşingtonda, Los Angelesdədirlər. Şorba yeyirlər, səhərdən axşama dişlərini qurtlayırlar.
hər kəsin sözü var, qapımıza da gələ bilər. Amerikanın məhkəmələri var, o da açıqdır. Sadəcə mənim eşitdiyimə görə onlar bir-iki dənə iddiamı atıblar Günas TV-yə. Xahişim budur ki, o sözləri zəbt edən varsa mənə göndərsin, mən gedərəm onların hüzuruna, darıxmayın. Eşitdim Günas TV-yə bir mali ittiham atıblar, bilmirəm, eşitdiyimi deyirəm. Hər kəsdə o söz var, o videonu göndərsin mənə, onlara mən bu televizyonda üzr elətdirməsəm, nə desəs haqlısınız. Sadəcə mən sənədim yoxdur. Sənəd olsun mənim əlimdə, çünki mən onun boynu yoğunu, o sipahbüt vərəhramı biz ağlada-ağlada qoyduq, qovaladıq qaçdı getişini. O onun nəzmisi idi ki, o qədər haykü, bir dənə cürəti olmadı mənim adımı çəkə sözünə. Mən onun adını çəkirəm. Orada burada üst örtülü danışırdı, cürəti var. Adımı desin, desin ki, bu adda adam bu işi görüb. Onda mən bilirəm eyniyəm. Ariya TV-sindən tutamısını, o ki, onu onlara boş ver, əhəmiyyət verməyin onlara. Onun boynu yoğunu boğuburması bir bağışlayın, qələt eləyə bilmədi. Nə işi var? Bu, boş verin, geçsin. Pişəvərinin haqqında düşmən elə sözü deyər. Pişəvərinin haqqında səltənət tələb gəlib müsbət söz deməyəcək ki, bizim intizarımız nədir ki? Bizim millətimizin haqqında bunlar bu sözü deməlidirlər. Çünki onlar bizim millətimizin düşmənidir. Biz də deyirik ki, millət, istəyirsiniz canımızı bir dəfəlik bu canəvərlərdən qutaraq? Bunun bir yolu vardır. Öz taleyimizi özümüz təyin etməliyik. Dövlətimiz olmalıdır, bayrağımız olmalıdır, ordumuz olmalıdır, özümüzü qorumalıyıq bu qurtların qabağında. Onun üçün də təşkilatlanmalıyıq. Millət oyanıb, doğrudur. Amma millət oyansa da, əgər onun təşkilatı, güclü təşkilatı qabağında olmasa, mənafeyindən müdafiə eləyə bilməsə, bu millət müvəffəq olmayacaq ki. Tarix bunu göstərir ki, biz niyə özümüzü alladırıq? Ona görə onların cavabının yerinə, cavabı da verilsin, sözüm yoxdur. Amma təşkilatlarımız güclənməlidir. İndi bizə, mən görürəm, e-maillər yazıb, Hollandiyadan yazıb, Fransadan yazıblar, Almandan yazıblar, Suediyadan yazıblar, sağ olsunlar. Gəlin Gamacın qurultayında əl-ələ verib, bilirsiniz, insan ki durur, 10 nəfər bir yerdə çiğin-çiğinə bilirsiniz, nə qədər güclənir? Ruh verir bir-birinə insanlar. Çiğin-çiğinə duraq bir dağ yaradaq. Qabağa gedək qarşımızda duran olmasın. Kimdir Fars bizim qabağımızda dura? Bu faşistlərin boyun yoğunlarının hamısı bu Los Angeles-i, Kaliforniya-da, Amerika-da, Washington-dur. Heç birisi bir iş görə bilməz. Əgər biz əl-ələ versək. Yenə deyirəm, bizə, mənə Günas TV-yə əlindən gələni 5 qaba çəksinlər. Milyon-milyon, milyard-milyard pulları da var. Dünyanın ən bahalı vəkillərini də tutsunlar. Heç qələt eləyə bilməzlər, bağışlayın. Bu dünyada İran deyək ki, rüşvətlə bir iş görələr. Keşkil onlar o işi görsünlər. Amma ürzələri yoxdur. Onun, yenə deyirəm, boyun yoğunu, buğu vurmasını biz qovaladıq, çıxdı getdi, qapımızdan atdıq, çıxdı qaçdı, quyruğunu bağışlayın qoydu, iki dənə ayağının arasına qaçdı. Sipəhbut vərəhram idi. Ömrünün axır günlərində evini dəyişdi, gizli yaşadı Washingtonda. Ki tapallar məni məhkəməyə verərlər. Vərəhramın biz onun başını oyunu gətirdik. Bu birisi nədir ki oturub orada, Ariyada. Keşk onun sənədi, o danışığı mənə göndərsələr, mən bilərəm neyinəm. Qaldı ki, gəlin Gamacdan, təşkilatlarımızdan, təşkilatlarımızı gücləndirək, istəyirsə onlara cavab verək. Qayıbı, amma təşkilatlar güclənsin, bax. Dolun bu təşkilatların içinə. Mən Gamacın tərəfdarıyam. Hamını Gamaca dəvət edirəm. O bir təşkilatlar da özlərinə, hamının haqqı var buna. Mən deyirəm ki, ümumiyyətlə, hansı güclənsə bizim xeyrimizədir. Çünki güclü gedəcək o Farsın faşistlərinin qabağında cavabını verəcək onlara. Gamaca, təbrik yazıbsınız, sağ olun. Gəlin, Gamacın qurultayında danışarıq yaxından. Təbrizdən və Qumdan eşidəcək. Əvvəl Təbriz, sonra Qum. Buyurun, lütfən. Alo.
Buyurun lütfen. Alo, her vaxtınız xeyir olsun Əhməd bəy. Her vaxtınız xeyir, hoş gördük sizi. Sizi yorulmuyorsunuz. Sağ olun. Mən də siyasətçi deyirəm. İstəyərdim bu Tehran'dan zəng eləyən dostumuza onun diqqətinə təbrik deyəm, ona sağ ol deyəm, yaşayasan deyəm. O yaxşı diqqətlə o televizyonu izləyibdi. Təəssüflərlə orada Azərbaycan uzamasının əksini qoymuşdular televizyon səhifəsində. Altında onun o vəsət hissələrində Stalin dənətinin əksini çəkmişdilər. Onun altında Stalinin danışdığı sözləri türkçə yazmışdı. Yazmışdı ki, Stalin belə deyir, böyük ölkənin böyük rəhbərinin böyük sözü. Bunun Azərbaycana heç aidatı yoxudur. O Kosrofa rəhbər, o satılmış adam onu belə dedi ki, Azərbaycan ruznaməsinin rəhbəri dəsturu ilə yazılıbdır ki, yana Azərbaycanlılar deyirlər İstalinə tərəf, bizim böyük rəhbərimizin böyük sözü. Mən zəng elədim, 15 dəfə də xəttin dalına durdum, məni qət elədilər, qoymadılar onunla danışam. Biri budur, biri də bir çəkiş oraq, nə mənə, istitarə oldu sən, bərkəmin altında bir də Komünist Partiyasının Moskovada oturub əks alanlarının onu uzaqdan nişan verirdi, Azərbaycanın qəhrəmanlarına ispət verirdi onu. Ki, mən onu zəng elədim, 2-3 dəfə nəyəndə zəng elədim, o hali nəzəri söhbəti deyirdi. Deyəm ki, baba, onun Azərbaycanın bu milli qəhrəmanlarına nə aidatı var, nə irtibatı vardır. Bir prezident oturub ki, Moskovada öz xalqına söhbət edir, öz partiyası yığıb başına. Burada bizə nə irad tutur bu Azərbaycana? Təəssüflərlə icazə vermədilər söhbət edəyəm orada, telefonda onu deyəm. Gələ də bugünləri o Xosrofa Əbəhər, o millətin gözünün qabağına, bu milləti ki, Türk milləti, o ruznaməni bir də dərxast versinlər onların ki, telefonlarına cavab verirlər. Onu bir də qoysunlar televizyonun pəncərəsinə, mərdim görsün ki, o Çiyanurunun ya Ərzəriyyən Pişəvərinin dəsturu deyirdi ki, orada yazıblar böyük rəhbərin, böyük ölkənin, böyük rəhbərinin böyük sözü. O öz partiyasına, öz millətinə radiyib söhbət etmişdi. Belə təsəvvür edin ki, bugünləri Obama suxarınanlığı nefsin, suxarınanlığın məsri bu cürdür ki, mən fərz elə Amerikanın böyük millətinin, böyük planına bunu bir uzamada yazıbdı. Bunun Azərbaycana nə iradı vardı, yəni Azərbaycan onun arasındadır. Bunun adı ilə qoymuşdu, uzaqlıqda da qoymuşdu. Onun bir qisməti o böyük ölkənin rəhbərin demirdi, amma böyük ölkənin rəhbərin onu Azərbaycana nisbət verirdi. Təəssüflərlə heç kəsə ona zəng edənləri rastmazlar. İstəyirəm o adama deyəm. O televizyonlar otursan, o televizyon təsbih çatanların televizyonlardır. Günah sivi təmizlərin, paklərin bir televizyondur ki, 8 ildir öz əyağının üstündə durubdur. Hər kəs o televizyona zəng gəlir, əvvəl ona deyirlər, bizə pul görəyib yoxdur, hər məqədəz olsun, elə bir duralda olsa bizə göndər. Təəssüflərlə bir iki nəfər də satılmış adam gediblər orada. Azərbaycanın qəhrəmanların dara çəkənləri, gülliyə bağlayanları, o əmniyələ, o buğu yoxun əmniyələr ki, milləti keçəbərsin, mənim dədəmi tutub şallarına vırızı, onları gətirirlər bizə qəhrəman mərif edirlər. Bugünləri Azərbaycanı azad edən mərif edirlər. Lənət olsun o adamlara ki, o cür bir millətin qıranın, millətin nabud eləyənin adını indi bugün rəhbər qoyubdur özünə, qəhrəman qoyubdur. Sizə təşəkkür edirəm, cinasiviyə ömrələr arzulayıram. Mən də təşəkkür edirəm, sağ olun. Sağ olun. Qumdan eşidəcəyik, sonra Təbrizdən. Qumdan buyurun lütfən. Buyurun. Bəli. Səlamun əleykum. Səlamlar, xoş gördük sizi. Hər vaxt xeyir olsun. Hər vaxt xeyir. Bəli. Bu məclis söhbətindəki Lərcanı dedi ki, biz qəhrəmanı ki, Təbrizi Azərbaycanda eləməmişik və axırda da ki, boynuna aldı. Bəli. Biz bu işi görmüşük. Və məcbur oduq da ki, qum ayətullalarından da biz bu dəsturu alaq. Bu dəsturu ki, alıblar, ayı o şəxslərin adını da onlar ki, eləyə bilərlər, deyərlər və bu çıxartə biləsiniz və burada millətə deyəsiniz, bura kimlər edirlər. Bu mollaların adını deyirsiniz? Bu ayətullalar ki, zaman ayətullar bu rücərdir. Bəli, hətta şəriət mədarı da dəstək vermişdi onlara. Yəni, bilirsiniz, bir zaman... Bəli. Elə bu cür olur da, yəni Taliqanı. Taliqanı onlardan biri idi. Bəli, bəli. Taliqanı ki, mollaların deyirlər çox demokratlarından biridir. Qəzvində Qur'anı tutub bu ordunu Qur'anın altından keçirdən biri də elə Taliqanı idi. Yəni odur ki, o zaman keçibdi. Bizim başımıza oyunlar gəlibdi. Hamısı bizim millətimizin öz sözünü deməməyindən olubdur. İndi biz onlardan dərs almışıq, deyirik ki, təşkilatlanıb
öz dövləti. Və ehtimali ki, bu sənəd vardı. Bu sənəd əgər çıxa aşkar ola ki, bu dəstur müstəqim alınıbdır. Alınıb, bəli. Yəni, buradan verilib gedib ora. Bəli, bəli. Çox təşəkkür edirəm. Hə, bildim, siz şah tərəfindən deyirsiniz, rejim tərəfindən. Çox təşəkkür edirəm. Bəli, şah tərəfindən göndərilmişdir Tehranda ki, bu qəvamın zamanında siz əgər intiqabatı eləyəbsiniz, Azərbaycanı azad eləyəsiniz və intiqabatı qoyasınız. Bəli, çox təşəkkür edirəm. Bəli, vardı o dəstur. Çox sağ olun. Təbrizdən buyurun, lütfən. Alo. Bəli, xoş gördük. Xoş gördük sizi. Obal bəy, nəzərinizə yaxşı inşallah. Təşəkkür edirəm. Obal bəy, dünən zəhrmişdim, Peyamgilinizdə qoydum. O sənədli filmləri mən zəbt eləmişəm, olanı danışıqlarınızı. Bəli. İnşallah onlar bir durundan yolları oradan nişan verərsiniz. İnşallah. Bunlar çox tez-tez danışırlar. Bunlar Moskvadan pul alırlar. Günah deyib Moskvadan təqviyyət oldu deyə. Ondan sonra belə-belə sərsəfə sözlər. Hətta Şahın öz danışığını salıbdı ki, mən İranı istəyirdilər, Moskva istəyirdi, Parsaliya mən qoymadım, mən icazə vermədim. Belə-belə sərsəfə sözləri şey edirlər. Bunları dünəndən Peyamgilizə yolladım. Yine de yollar, inşallah bunlar bir durumda yolları oradan nişan verersin. Bunlar çok böyle, alın bir haftada, 10 günlük başlayıbılar Azerbaycan'ın ordinde təxribata. Çok böyle pis rəzlə şey edirlər. Bunların gək qabağı alına. O sənətlər gəlsin, eğer o sözü deyibsə, o yaladığını tüpürdüyünü yalayacaq. Bəli, bəli, inşallah. Onlar bir durumdan yolları inşallah oradan nişan verərsiniz. Bir də dostlar çox özləyən, bunlar da məcburdurlar o sizlər şey, patlayırlar. Tüm çarələr yoxdur ki, hər yerdən bunlar görürlər, əllər üzülübdür, heç iş öyrənməyəcəklər. Dostlar bir də ora zəhvırmasın. Bizim ora zəhvırmağımız özümüzə şeydir. Onlar da bu desinlər, o da çox sözlər deyəcəklər. Bizim məsələn, biz yəni oturaq, qulatı olar, o deyər ki, o qədim bir məsəl vardır, ha, o kərvan geçər. Bəli, biz özümüz həmişə buyurarsın. Bəli, bəli. Hə, gərək o qulatı, bunlar elə göynəyərlər, yəni hesaba qoymayaq. Yorulmayasın, gecə xeyir olsun, Allah sizdən razı olsun. Onu da yollarım gələr, hələlik, sağ olun. Sağ olun. Urmiyədən eşidirik, Siyamək bəy, buyurun. Alo, yorulmuyorsunuz. Çok sağ ol. Evvel deyin, Urmiyədəsiz ya Qəzvində, onu deyin evvel. Haliniz yaxşıdır inşallah. Çok sağ olun, çok sağ olun. Bəli, mən sizin xidmətinizə ərz edirəm ki, bu şəbəkə İran arıyor ki, bu Xosrov Fərvər gəlir, sohbət elər, qolu qədimkilər deyirlər, pişikin əli ətə çatmır, dedi, pif-pif qoxuru. Deyir, acıdır, bəli. Bu əvvəlindən, biri iyi pisdir, bu əvvəlindən deyərdi ki, Bəsəbirləm, nə mən müşkili var bu türklər ilə? Bəli. İki gün bundan qamaq dedi bu şəbəkə, Qunas TV ki, məsələn, kəsib şəbəkədir. Amma özləri, məsələn, biləm, nə cür təfəkkürlər var? Çox bu xosrə fərvər özü Almanla yaşar. Yəni, Amerikada da deyil. Almanla yaşar, özdə nəzərin biraz bu əfqar necad pərəsti o faşisti var idi, bu türklərlə biraz bu balaca müşkil var idi. Bəli. Mən onlarla çox da eləmirəm, bəzi bu... Doktor Həqiqi o xanımı haləyə nəzəri var ki, elə özü Azərbaycan uşaqlarıdır, Azərbaycanda yaşayıblar. Onlar da o şəbəkədə gedərlər, bir, məsələn, Bərraman varları, Mizigirt varları. Onlardan adam biraz, məsələn, deyil girdi. Bu adam ki, özü adam deyil ki, məsələn, gələ, rokor rast gələ, məsələn, o deyə sənin sözü inəmədi türklərini, sənin ne işi var, ağay pişəvərdən, filankəsdən, filankəsdən. O tərəfdə də səltənət tələbdir. Oğul o soydaşımız ki, dedi, ağa Pişəvəri xiyanət eləmədi, Pəhləvi xiyanət elədi. O hələm o fikirdədir ki, Pəhləvi qəyidə İrana yorulunam, İranı nicat verir, bu cür təfəkkürdədir. Siz özünüzü çox narahat eləməyin, çox məmin gedərik. Yox, mən narahat deyiləm, ittifaqan yaxşıdır ki, o sənət mənim əlimə gəlsə, bilirəm nə inəyəm onlarla. Çox təşəkkür edirəm. Mənim sənətdə onun varımdır. Bəli, bəli. Bağışlayın, siz göndərin. O, bilirsiniz, bir var ki, sağ olun, bir var ki, biz əlbəttə bəhs dəyişilir. Mən istərdim ki, təşkilatçılıq haqqında. Bir var ki, onun haqqında danışaldı. Bir var ki, deyəsən, məsələn, filan kəs yaxşı adamdır, pis adamdır. Bunlar nəzərdir. Yəni, məsələn, siz birinin haqqında deyə bilərsiniz, bu yaxşı insandır, ya yaxşı insan deyil. Bunlar nəzərdir. Bu defamation qanunu var, yəni şəxsiyyətinə toxunma. Bu şəxsiyyət toxunma. Biri də var, ittiham ola. Bir də var, deyəsən ki, məsələn, filan kəs filan şeyi uğurradı. Sən bunu deyəndə bu böhtandır. Sən bu ittihamı ata bilməzsən, onu deyən gərək sabit eləyə. Ona görə də o zadı ki götürüb yazmışdı, Modesto çöllüyündə işləyən, danışan, o yaşayan yazmışdı ki, nə bilim, adam satan, həşiş satan, orada ad yaza bilmir. Çünki ad yazsa məsuliyyət daşıyır. Ona görə üst örtülü deməyə məcburdur. Bilir ki, yalan deyir, ona görədir. Yalan deməyən adını yazar, tarixini qoyar, sənədini gətirər, cavabını da alar. Bunlar, biri əgər Günas Deviyə deyibdir ki, biz məsələn Moskvadan pul alırıq, o sənəd mənim əlimə çatsın, mən görüm ki, bu məhkəmədə bu gəlib nə deyəcək? Məsələn, deyəcək ki, hansı sübutla bu deyə bilər ki, biz Moskvadan
ya hər hansı bir yerdən pul alırıq. Bunu gərək sübut eləyə. Sübut eləməsə məcburdur üzr istəyə. Biz deyil onu istəyirik. Onu yollayın, biz qalanını özümüz həll eləyərik. Qaldı ki, mən xahiş edirəm ki, mümkün qədər bizim təşkilatlanma haqqında fikriniz varsa buyurun. Və əgər azad olmaq istəyirik, təşkilatçılıqdan sonra çarəmiz vardırsa buyurun. Özəlliklə xaricdə, elə içəridəkilər də, içəridəkilər indi təşkilatlanmırlar, dövlət onları axtarmasın deyə biz onu başa düşürük. Amma onun da bir yolu vardır. Gizli surətdə elə təşkilatlanırsan, heç dövlətin xəbəri olmaz. Birisinin o birisindən heç xəbəri olmaz. Onun da yolu var, onun da yolunu eləyəcəkləri inşallah. Camaz da bu işi görəcək inşallah, əminəm. Yerində, zamanında, demirəm nə vaxt, neçən, kimlə. Amma yeri zamanı gələndə onu da yəqin ki, eləyəcək. Amma təşkilatlanmaqdan sonra çarəmiz yoxdur. Hər kəs, mən görürəm Hollandidən, oradan buradan yazıblar, hər kəs ki, camaza üzv olmaq istəyir, xaricdədir, qurultaya gəlsin, orada rəsmiyyətlə oturaq, biz ciddi bir təşkilatımızı gücləndirək. Buyurun, telefonlarımızı tez-tez qəbul edək, camacın qurultaya gəlir, Kərəcdən işidirik Turan xanımla. Buyurun, lütfən. Alo, xoş salam Əhməd bəy. Salamlar, xoş gördünüz. Yorulmayasınız. Sağ olun sizi. Əhməd bəy, bugünkü günü 21 Azəri sizə, Günəz TV-yə və tamam Günəz TV-nin eşidənlərinə təbrik deyirəm. Tamam Azərbaycanlıya təbrik deyirəm. İnşallah ümidim var ki, o gün yenə təkrar ola. Yəni, biz yenə eləyə bilək. Bir dənə, Pişəvəri necə qalxdayağa mübariz elədi. Yenə biz öz, Azərbaycan milləti qalxsın ayağa mübariz eləsin. Öz istiqlalın əl alsın. İkimizi də sözüm üzümü tuturam o Avrupada ya Amerikada, Almanda hər yanda görə bir peysə yoluna oturublar. Özləri İsraildən, Amerikadan pul alırlar. Olaya qoy deyim ki, qoy bülsünlər, qulaqlarında açsınlar, gəlsə eşitsinlər. Babəkin qiyamı, Babəkin inqilabı xəlqi idi, xəlq qalxmışdı yaxan zülmün qabağında. Səttərxanın qiyamı xəlqin qiyamı idi. Məhəmməd Xiyabanının mübarizəsi xəlqin qiyamı idi. Ondan Pişəvərinin ilmi bir azəydə Pişəvəri ki qalxdı, Təbriz mərdumu, Azərbaycan mərdumu ki qalxdı qiyam elədi. O mərdumun qiyamı idi. Onun ilə Rusla himayət elədi. İttifaqən. Rusla xiyanət elədi Pişəvəriyə. Bizim sitir millimizə xiyanət elədilər. Amerika xiyanət elədi. İsrail xiyanət elədi. Fatlar hamısı əlbiləşdilər. Gördülər ki, əgər Azərbaycan qalxsa, olan hamısı fatəsi oxunacaqdı. Azərbaycanın nəfti olmasa, Azərbaycanın mənabə zivzəminisi olmasa, Amerika, Şurəvi, həmən Rusiya, Ruslar, Amerikalar, İsraillər, Faslar, əlbi oldular, gəldilər bizim başımıza belə otdağa köçdülər. Qırqın saldılar bizim zifi millimizin içinə, astılar, kəndiklərdə astılar, pişirdilər, uşaqlara qarət elədilər. Kimin təvəssüt ilə, elə öz Azərbaycanlar, 500 nəfər kağa gəlmişlər, Azərbaycana təxş eləmişlər, olay kimdən uğ almışlar, indi elə həmən sər yoğunlar, olayın nəqə nəticələrsiz, təxş olmuşsunuz Urupiya, kimi siz bizim mübarizəmizin qabağını alasınız, alamayacaqsınız, biz heç kəsdən, nə Ruslardan, nə Amerikadan, nə İngilizdən, heç kəsdən biz dəstur almırıq, biz fəqət özümüz istəyirik qalxaq ayağa, bilirsən, bunu min ildən də çox bu mübarizə də aparırıq biz. Biz Səttərxanın babəkin balalarıyıq. İstəyik öz qalxıq, öz həqqaniyyətimizi alaq, öz istiqlalımızı alaq əlimizə. Alo. İnşallah, bəli. İnşallah, bəli. Derin və qət olub, güzəl şeylə. Bəli. Olaya üzümü tutmuşam, deyirəm. Biz elə inşallah piruz olacaqıq. Mən tamam, nəzir deyəndə, biz burada eləyəmək əsaflanaq. Eşidəkilərdən xahiş eləyəm Azərbaycanlıydan. Görsünlər neçə illərdir tarix boyu bizim başımıza necə oxtay əliyiblər. Yıxışsınlar əhsaflardan intihab eləsinlər. Oz və əhsab olsunlar. Min nəfərimiz olsun 100 min nəfər. 100 min nəfərimiz olsunlar milyonlar nəfər. Əl-ələ versinlər, qol-qola versinlər. Qalxsınlar istikbarın qabağında. Qalxsınlar Rusların qabağında. Qalxsınlar Amerikalan qabağında. Qalxsınlar Yahuddan qabağında. Hamısı bizi vurdular, Əhməd bəy. Bəli. Biz gəlir qalxaq ayağa, əli bir olaraq tam məmləkətimizi azad eləyək. Yaşasın Azərbaycan. Ölməyib, Pişəvəri ölməyibdir. Pişəvəri mənəm, sənsən, milyonlar Azərbaycanlıdır. Pişəvəri heç kəsdən dəstur almıydı. Pişəvəri qeyrətindən, tüzlüyündən, Azərbaycanlılığından dəstur alıydı. Ölməyibdir. Yaşasın Azərbaycan, yaşasın Azərbaycan, yaşasın Azərbaycan xalqı.
Başına dolanma. Məndən bu qədər. Təşəkkür edirəm. Sağ olun. Sizdən də təşəkkür edirəm. Bir telefon daha qəbul edək. Londondan. Bəli, buyurun lütfən. Salam Əhməd bəy, yorulmayın. Bugünləri telefonlarımızı bir 20 dəqiqə daha da, 15 dəqiqə daha telefon qəbul etməyə çalışacağıq. Buyurun lütfən. Sağ olun, telefonu çox qəbul eləsiniz, daha yaxşı olar, mən sevdiyim iş olar. Yorulmayasınız, amma icazə versiniz, bu təşkilatlanma mövzusu gedirdi, söhbət gedirdi qabağa. Baxmayaraq ki, dostlarım bəzi ilə həqli olaraq da gəldilər, başqa sözlərdən danışdılar. O, əsli məsələ bu təşkilatçılıq məsələsi heç danışmadılar. Arzım o idi ki, onları təşkilat mövzusunda da bir fikirlərin deyirdilər, demədilər təəssüflə. Ağzım budur ki, inşallah heç olmasa deyilsinlər başqa gələn dostlar. Amma indi bu qurultay, cəmadın qurultayı qabaqda gəlir və bu təşkilatlanma söhbəti ki, siz gözəl açmışsınız burada, millət gərək hər unvanda heç olmasa bir demək olmaz ki, mən bunu bəyənmirəm, onu bəyənmirəm, heç birini bəyənmirəm, özüm də əlimdən heç iş gəlmir, hamısını da gələcəm vuram, hamısını da vuracağım başından. Onda bir iki dənə ağırlı adam çıxar, deyər, sənin başqa dərdin var, sənin dağıtılmamış dənin var. Axı, ola bilməz ki, sən tamam təşkilatları vurasan, hər gələnin vurasan təpəsindən, hər sözün vurasan təpəsindən, özündə bir iş görməyəsən, bəs burada dərd ayrı bir dərddir. Sənin burada o təşkilat dərdin, millət dərdin yoxdur. İndi istəyirəm sizin sözlə qeydəm. Bən. Nərdən cəmadın qurultaya gəlir canverinin bir hesab 6-7-si. İndi bu qurultayın müqabilində başqa təşkilatların da ilə qurultayların inşallah olacaqdır və təşkilatlar da vardır. Hər kəs bu təşkilatlara girmir və hər kəs bu təşkilatlardan müdafiə, difa eləmir. Onlar özləri özlərinin yanında şərməndə olmalıdırlar və millət də bunu bilməlidir ki, açıq aydın günəyin içində millət təşkilatlanmasa da sempatılıq edirlər. İndi biləxərə camotdan, camatdan, caibdan, amatdan hərəsi bir tərəfdən yapışıb bir öz eşqi ilə sürür qabağa Azərbaycan eşqi ilə. Amma bu ki oturub xaricdə hər dəfə, hər həftə bir bilməm yatır, günə tatranadan boydan yoğunladır, axşam bir vəxt olanda bir palto qatır, internet atır, gəlir bir dört dana da orada ağzından çıxıb qulağa eşitməyən adamları yığır dövrəsinə, tamam təşkilatçıları, tamam insanların vurur təpəsindən, axı bu insaf deyir, bu əqilli iş deyir, bu doğru bir iş deyir, sən təşkilatçısan, sən təşkilat sevən adamsan, bəyənməmsən, etirazın olub deyir, ama bak net qərar deyir, ki sən gələsən orada mücəssəmə kimi durasan, səni oynadala, gir içəriyə etiraz elə, gəl içəriyə, bəq oğlu sən gözəl dedin, gəlin səssizi çoxaldın, alın əlizə kontrolü. Amma istəmirsiniz bunu eləyəsiniz, eləyənləri də qoymuşsunuz da bunun müqabilində mən sizin yeriniz olsam bu bəynamələri çoxaldaram, bücür-bücür təşkilatları vuranları, bücür-bücür təxribat aparanları, belə-belə millətin kökünə vuranları yarıb bu televizyonda rüsva eləyəm, özdə düzgün vəq qoyam bu moriddə, mən sizin yeriniz olsam. Çünki niyə? Bizim indi bu cəmadın ki, cəmad özü ki, mən özüm cəmadzanam, iftihar edirəm cəmadzanam, çünki cəmad özü ən bir demokrat, ən bir o usul, qayda, əxlaqi, siyasi qaydalara uyğun olaraq çox açıq aydın, həm Günal TV-də millətin gözünün qabağında gedib qabağa, həm təşkilat olaraq o cəm içində belə düzgün səviyyədə gedib qabağa və inşallah da gedəcək, baxmayaraq ki, mənim özümün cəmadzan elə əvvəlin nəfər ki, intiqadı oldum, mən edim, sayın bizim Muxtar Şəmsi bəlkə orada əlin qaldırdı, bəqə oğlu iddia elədi ki, mən o e-mail qruplarını alıram öhdəmən, mən e-mail göndərəcəm, mən xəbər göndərəcəm, mən belə eləyəcəm, mən elə eləyəcəm, həmən adam bir gün gəlib durub cəmadın qarşısında, ya məsələn cəmadın müntəqidlərindən biri olub. Heç buna deyən yoxdur ki, sayın Muxtar Şəmsi qərdəşim, ax sən özün bəqə bu məsuliyyəti əlindən gəlməyəcədin, niyə bu məsuliyyəti aldın öhdəmə? Niyə bu məsuliyyəti aldın öhdəmə? Özdən sonra gəlmişsən, Əlbəttə mən bunu deyim ki, bizim eşitdiyimiz qədər Muxtar bəy o sözləri o cür deməyibdir, onun dili ilə deyiblər. Və Muxtar bəy özü də cəmadın içindədir, qurultaya da gələcək və başı qarışıq olduğuna görə bəzi, hamımız olubdur ki, bəzi işlərimizi o cür ki, demişik, yetirə bilməmişik.
Məsələ budur ki, mənim heç söz əvvəllər siz doğru, siz gözəl dediniz ki, mənə belə elə ən yaxın dostlarım biri özü dedi ki, mənim vaxtım dərs o qədər başım qatıb ki, vaxtım lazım yoxdur gedən paşa. Ola bilsin onun tərəfindən yanlış məlumat da verə bilər. Yəni o da. Mənə belə oldu ki, Muxtar bəy gəlmişdi, kullan deyirdi, çıxmışam, mən də çıxmışam, mən də beləyəm, mən də intiqadım var. Hələ hər halda imkanı var, mən iştiva elədim ki, dediyim adam ağzı ilə dedim, siz doğru buyurursunuz. Amma hər ünvanda yenə də istəyirəm deyəm, bir adam məsuliyyət aldı boynuna, heç olmasa dursun onun üstündə. Zorla bir adamın boynuna məsuliyyət qoymaq olmaz. Bu buradan ikincisi, indi bu Kamazın getdiyi məsələ və təşkilatlanma məsələsi, bu Günah TV-yə həmlə, ya millət hərəkətə həmlə, hamısı bir şeydən asılıdır. Bunu bir dəqiqədə deyirəm, qutaran millətimizə. Buyurun. Bu dəyərli millətimizə, məzlum millətimizə. Bildiyiniz kimi 80 ildir bu 2 dənə dədə bala Nökər Pəhləvinin sülaləsindən ta bugünkü bu Allahın nümayəndələrinin əlində bizim hər nə başımıza vurublar, hər nə müsibət gəlibdi başımıza, bir dənə vaqeiyyət var ortada. Ay millət, bunu unutmamalıyıq. Cəsarətimiz olmayıb, o qabiliyyətimiz olmayıbdı ki, millət olaraq özümüzdən dif eləyək. Gedib Xürrəm şəhərin üstündə min üstünə çıxmışıq, Xürrəm şəhəri azad eləmişik. Bugünləri Qarabağda ermənilər, türk, müsəlman, şiə məsdərində millətimdən çox-çox üzr istəyirəm. Seksi film oynurlar, YouTube-larda yayırlar. Əhmədi Necəb gedir erməninin lideri ilə orada dodaq-dodağa öpüşür. Gəlir Kuzey Azərbaycanda təxribat aparır. Gəlir Güney Azərbaycanda 30 milyon şiə türkünün dilin əlindən alır, varlığın əlindən alır. Hamısının səbəbi bir şeydir ki, öz qabiliyyətimizi özümüz bilməmişik. Özümüz özümüzə dəyər verməmişik. Getmişik başqalarının çırağına yağ olmuşuq. Getmişik pəhləviç olmuşuq, farz olmuşuq. Getmişik mücahid olmağa olmuşuq, farz. Getmişik komünist olmağa olmuşuq, farz. Da bunu deyən olmayıbdı ki, ay başıvat daş düşsün sənin insan, bəni Adəm. Hansı farz gedib komünist ola ola olubdu ingilisli ki, sən istəsən komünist ola ola olasan farz. Hansı farz gedibdi mücahid ola ola olubdu ərəb ki, sən istəsən mücahid ola ola olasan farz. Axı bunu bu millət, bunu bu insan anlamalıdır. Türk deyəndə sən türksən, müsəlman da deyəndə sən müsəlmansan. Müsəlmansılıq qərar dəyər ki, sən dədəndən, nənəndən bir xəbər olasan. Müsəlmansılıq qərar dəyər ki, sən varından, yoxundan bir xəbər olasan. Kökünü verəsən əhrimən əlinə, şeytan əlinə, gələlə sənin öz tarix kitablarında yazılar ki, sənin dədən də zinə azad idi, nənən də zinə azad idi. Bu zülmü sənin başına bilirsən, niyə gəlir ey millət? Ona görə ki, yatmısan, ona görə ki, yuxudasan, ona görə ki, vermisən noxtanı 4 dənə faşistin əlinə, əlindən gələni elir, yeri gələndə deyir Türkəxər, yeri gələndə deyir Quzi, yeri gələndə deyir Dilavər, yollur ministrinə, həqqə gələndə vurur başından deyir Türkəxər yoxdur. Türkün həqqi ölümdür. Türkün həqqi bir nökərlikdir, bir ölüm. Han ikisindən biri qəbul elə. Bundan ötür millət təşkilatlanmalıdır. Eşikdən içəriyə girib təşkilatlanmalıdır. Bizim gücümüz, bizim varımız, yoxumuz gücümüzdədir. Əgər güc olsaq, biz eləyə biləcəyik ki, balansı qudrət eləyək. Eləyə biləcəyik ki, emalı qudrət eləyək. Eləyə biləcəyik ki, öz həqqimizi yerinə yetirək. Güc olmazsaq, o demokrasi ki deyirlər ha, o demokrasi özü də gücdən asılıdır. Gücümüz olmasa o həqq səsimizi, o demokrat səsimizi dilimizdə boğarlar. Boğazımızda boğarlar. Ona görə güc olmalıyıq. Güc. Güc də birlikdədir. Baxmayaraq ki, nə mənə içimizdə ixtilafımız var, Azərbaycan adına, millət adına, varlıq adına, tarix adına, öz kökümüzün adına birləşməliyik. İçində hər nə müşkülümüz olur olsun, müşücanlıqla qəbul eləməliyik. Müntaha Azərbaycan adına birləşməliyik. Hər kəs də bu birliğin əleyhinə gedir. Hər kəs də bu zülmün əleyh, bu zülmü millətə rəva bilir. Millət onu millətçi bilməməlidir. Millət onu özündən bilməməlidir. Ola bilməz ki, bir adam gəlsin desin, mən millətçiyəm, mən öz millətimi sevənəm, mən haqq tələbəm, mən demokratam, amma hardan gəlir oradan bu dəfəsindən? Bax, bunu millət ayıq olmalıdır, əlhəmdülillah ayıqdır, savadlıdır gənclərimiz. Bunu dərk edirlər, şükür Allah'a ki, günahsivi də cürcürcürldür və beləmsi haqq sözləri millətin millətləşmə yolunda, millətin təşkilatlanma yolunda ən önəmli rolu da oynur və inşallah zəfər gününəcəkdə oynayacaq. Millət də dayanıb haqq yolunda, istiqlaliyyət yolunda öz kərvanın axıra qədər sürəcəkdir. Sizə can sağlığı hazırlayam, Sayın Obalı bəy. İnşallah Kamazın da qurultayı uğurlu ilə gedəcək və düşmənlərə böyük zərbə, dostlara bir böyük iftihar olacaq. Sağ olun.
Teşekkür ederim. Sağ olun. Bir telefon daha kabul edeyim. Sonra bir ben. Buyurun. Ben yine de e-mailin adresini koyduk oraya. Camacın təşkilatlanması haqqında, camacın qurultayı haqqında, təşkilatlara qoşulmaq haqqında. Fikriniz ümumiyyətlə varsa yaza bilərsiniz. Güneydən buyurun lütfən. Bəli, Güneydən buyurun. Telefonumuz, bəli, buyurun. Eşidirik sizi, bəli, buyurun lütfən. Salam, Əhməd ağa, hazır yaxşıdır. Xoş gördük sizi, buyurun. Əhməd ağa, mən küçüləyəm quşunun şarjı qutara bilməyəm nəyədir qalıyor. Ona görə bir dənə fəqət balaca bir şey işarə edəyəm. Mən sizin kullan Azərbaycandaşlar da, adamlardan, hamısından bir sürü yerleşirler, fikirləşirler. Buna ki, Əlan bizim dəddimiz, dədə babamız, o vaxt ki, Babəşqül Rəmdin zamanı, bunlar mərdumumuz bir dəxilə şəhid oldu, zənin xeylağı, arvat, uşaq, hamısı bir dəxilə bu yolda çox ittifaqat düşdü. Əyəm onlar Əlan bizim qabağımıza dayansıydılar, əyəm onların Əlan eləyə bilsədik, onların irtibatımız olar, bizə nə deyərdilər? Bən. Yaxşı sualdır. Bən. Yəni, biz onlara nə cavab verə bilədik? Evlə qan töküldü, evlə adamlar qırıldı. Onlar Əlan bizə nə deyirlər? Bu işimizə nə deyərlər bizə? Deyəcəklər ki, vətənin niyə qoyub siz işqal olsun? Bəli. Bəli. Deyəcəklər ki, niyə qoyubsuz vətən işqal olsun? Düzdür. Bəli. 2000-ci də budur ki, biraz küçüyürəşələr. Görələr, niyə? Mən vaqdan təəccüb edirəm. Məsələn, bir şey məsələ görürəm. Əslən, qabili dərkdir. Çox dostlarımla, o adamlar ki, məsələn, türkdürlər, çox ilə də irtibatım. Ələn özüm öz şəhərimdə deyirəm. Vəli, irtibatım var, görürəm. Heç mən ta 3 il 4 il bundan qabalıncaq bilməydim, məsələn, Babəşqül Rəmdin kimdir və mənim öz taylarım da. Bunlar özlərindən soruşsunlar ki, niyə biz bilmiyox ki, Bakıda nə soruşur? Niyə biz bilmiyox ki, Türkiyədə nə ittifaq düşür? Və niyə Türkiyədəkilər bilmək? Yəni, bir pıllar yer verir olur, bir pıllar xəstlənir ki, heç o Türkiyədəkilər nə bilsinlər, burada nə var? Nə Azərbaycandakilər bilsinə burada, nə də biz bilək orada nə var. Ayrı saxlasınlar millət, bəli. Qarabağda məsələsini heç çox adam bilməyik. Vaqət mən özüm neçə əlbindən qabayınca bilməkdim, onu da özüm düşündə alına bildim. Heç bücür o əxbarda, bücür sansor xəbəri var, misal Əsvana İranda da var, Türkiyədə də var, Azərbaycanda da var. Yəni, təh bizim başımıza bu ittifak düşmək. Yəni, əyəm o Türkiyədəki adamlar ki, məhsuldular orada. İndi başa düşsələr ki, indi bilməyəm ki, nə qədər pul xərclənir ki, onlar məsələn, bücür İranda Azərbaycanın mətəqəsinəsini sansor edirlər əxbarlarına. Vəli, bunu bilsələr ki, əyəm bunlar müstəhid olsalar, nə qədər sud ola bilər, əyəm kollektürlər bir dənə məsələn, iyalət təkini olsa, nə qədər pişirəxt olar, mütməyinin bu pulları almazlar. Mən çox təşəkkür edirəm telefonunuzdan. Əbhərdən bir telefon daha qəbul edək. Əbhərdən buyurun. Əbhərdən. Bəli, buyurun lütfən. Vaxtınız xeyir, Əhməd bəy. Hər vaxtınız xeyir olsun. Xoş gördük sizi. Sağ olasınız, təşəkkür edirəm. Əhməd bəy, mən çox vaxt almayacağım. İki məsələ işarə edəcəm ki, o biri telefonlara da vaxt ola bilsin. Buyurun. Birisi bugün təşkilatlanma məsələsi, ona bir işarə edək keçək. Əhməd bəy, bir məsələ var, təşkilatlanma deyəndə zəhn, burada zəhniyyət və bir cür sadə gedir ki, bilə fasilə millət bu cür düşünür ki, hətta bir silah alacaq əlinə, bir cipa açılacaq filan. Lütfən rica edirəm, mümkünsə bu morudda izah eləyin, millət qoy bir açıqlama yapın, qoy millət ayrısın, yox. Təşkilatlanma dediğin, fəaliyyət dediğin o deyil. Başqa bir şeylər var, hər kəs hər nə həddində. İkinci məsələ ki, istəyirəm deyim, Əhməd bəy, bizim bir atasözümüz var, deyərik, qədimdən nə deyiblər, Türkün Türkdən başqa dostu yoxdur. Mən istəyirəm, bunu bu cür dəyişdirəm ki, Türkün Türkdən böyük düşmanı yoxdur. Nə üçün? Çünki o Türk ki, özünü vurub yuxuya, ən böyük düşmanımız odur. Əgər o ayrısa, o biri düşmənlər bizə vız gələr. Mən bu qənaətə gəlmişəm. Bəli.
Artıq vaxtınızı almıram. Sizə başarılar diləyirəm. Yaşasın Günəz TV, yaşasın Əhməd bəy. Sağ olun. Onun qədrini bilənlər də çox yaşasın. Təşəkkür. Sağ olun. Sağ olun. Yaşasın Azərbaycanımız və təşkilatlarımız. Bəli, buyurun, Güneydən bir telefon daha qəbul edək. Bəli, buyurun. Başın saatları qəti oldu, üzr istəyirəm mən. Hə, ola bilirsin, ola bilirsin. Buyurun lütfən. Bir dənə də məsələ var idi, bunu da istəyirəm deyəm. Bəli. Bu da çox dağılıqdır. Bəli. Mən oram, işimin moqiyyəti bildirici çox şəhərlərə getmişəm və görmüşəm. İstəyəm bu məzlumla, o adamlar ki, irtibatı var idi, o adamlar ki, türk döyürlər onlarla. Soruşsunlar ki, türkə görə nəzərləri nə mənədir? Bunu fəqət bunun üçün deyəm ki, vaqiyyən bu 30 il içində, təbən 100 il içində o qədər təbliğat olub ki, televiziyondan, radiodan, dastandan, kitabdan. Eşisində görə nə deyirlər türkə görə? Vaqiyyən gülməlidir. Yəni, biri bir cür o qədər bu təbliğat olub ki, hətta o türklərdən onundan biri, ya 20-sindən biri, ya 100-dən onu. Belə şey düz deyirlər də, belədir də elə. Yəni, bunlar görünədir işləyiblər, bunlar görünədir mərdumun zeyniyyətini dəyişə biliblər. Yəni, heç kim sabit eləyəməz ki, bir nicad, məsələn, zəif nicaddir, ya bir nicad qəvi nicaddir. Əsələn, bu məsələ dünyada bəhs olunmuyor buna görə. Bunlar nicadpərəsti qəziyyəsidir bu qəziyyə. Amma bunlar o bəhsi salıblar. Məsələn, istəyirlər bunu yetirələr ki, türklər məsələn zəif nicaddir. Amma məsələn, bizlər məsələn qəvi nicaddir. Mən iki gündə turnağa bax bu şəbəkəyə İran Ariyay. Orada danışıydılar. Bir nəfər var idi, türkü danışmışdılarından biri. Bir nəfər qalıydıq dərdə zəng vurdu, dedi, xanım, bəs siz ki, şəbəkə Ariyay idi, bəni türkü danışdınız. Və o da dedi ki, müdürə dedi, sən bilməyəsən, əsli Ariyaylar türkdürlər, belədirlər, filandırlar. Təəssüfənə bərmurur zaman dilimiz dəyişilib. Yəni, biz əvvəldə farsıymışıq, sonradan türk olmuşuq. Məsələn, dilimizi dəyişiblər. Və bir dənə də bunların böyük işləri budur ki, əlam ki, 30 il ki, bu hükumət üstündədir. İndi birdən bu 100 il bundan sonra, bu hükumət ilə hələ beynən gedəcək də. Bunlar istəyirlər, bizi getirirlər ki, 30 il hükumət, məsələn, türklərin hükumətidir. Məsələn, birdən ayəndə də bu hükumət dağılandan da sonra deyəcəklər ki, biz hükuməti türlərdən almışıq. Bunlar mərdum gələk gözü ilə bilə nə var, nə yox. Məsələn, eşidərsə deyərlər, məsələn, Xaməni türk. Ya məsələn, hükumət məsələn türlərin əlindədir. Türlər məsələn filan yerdə. Bələcə türlər heç qara deyirlər bu hükumətdə. Bəli, adı bu. Düzdür, türlər varlar, amma o xainlər. Heç vaxt denə vaqiyyə türk gedib bu dövlətdə bir yerdə yeri ola bilməz. Düş qoymazlar. Bir də Əhməd abi, çat telefon qəti ola. Mən e-mail yolladım, bilməm indi işləmir ya nə mənə də gəlir. Bir dənə olsa bir e-maili, bir şey ki, irtibatımız ola bilər. Bir qeyrədin ki, zəng vurax alatı. Alayı. Çox təşəkkür edirəm. Bəli. Bəli, aydındır. Ya o yəni pəncərəyə biz bir e-mail qoymuşuq. azadlik2011@gmail.com gmail idi. Yəni ora da e-mail yaza bilərsiniz. Mən çox-çox təşəkkür edirəm. Bu gün bizə e-mail yazanlardan da təşəkkür edirəm. Son telefonumuzu qəbul edək. Ərdəbildən nömrə 2 buyurun lütfən. Bəli. Ərdəbildən buyurun lütfən. Alo, salamu aleykum, Əhməd Uvalı, yorulmayasınız. Xoş gördük sizi, buyurun lütfən. Qurban olun, Əhməd Uvalı, mən adım Tahir Dərdəbirdən müzahimə olmuşam. Qurban üçün mənim ehtimalı var, şarjım qutara, ona binaən mən tezliqdən sözlərimi yetirim xidməti və. Buyurun. Biri budur ki, bu əlindən camaz ki, bu reysiniz. Əhməd bəy, mən əlindən 2 həftədir bu təşkilatın adını eşitmişəm. Bəli. Qədəş, bunu gəlin qəbul edin ki, biraz Günaz TV bunu reklama qoymağında çox az işləyir. Doğru, haqlısınız. Hələn mən baxıyam, Günaz TV yüksəltətin hesabına 24 saatin pulundur ki, amma verdişləri 7 saatdir, qadasın alın. Baxıq, 2 saat, 3 saat canlı verdişə biz baxıyıq. Ondan qalanı rəqs klası ya türk dilində ya ustad dərsidir. Baxıq, əgər bu 12 saat olsa, bu 12 saatda, baxıq, mən 10 ay deyərlən Günazı tanımışam və mənim vasitəmləndə mən 4 xanə var deyə 4 ailəyəm, onu başa salmışam ki, baxsınlar bu Günaza.
Eğer bunun fırsatları çok olsa, 12 saat olsa, 12 saatte kurtabiyeten ayrı adamlar da bakabilir. Ve bu nice saat içi testlere koyuluyor. Yani ben canlı diye düşüneceğim, 3 defa bakabiliyor. Eğer 12 saat olabilse, günde bir saat ya 2 saat ayrı teşkilatlarımıza vakt koyulsa, ben merdumumuz tanıyan tabi bir şeydir ki, evet. Azerbaycan'ın yolunda çok elleşerler. Ben teşekkür ediyorum, hamuzun elinizden öpüyorum, sağ olsun. Cünaz, yaşasın Azerbaycan, yaşasın bütün Türkler. Teşekkür ederim. Çok sağ olun. Yaxşı, haklı bir tənqiddir. Yani bilirsiniz, tənqidler vardı ki, haklıdır, tənqidler var ki, təxrib üçündür. Bu da haklı tənqidlerden biridir. Ve bunun cevabı olarak da ben deyim ki, inanın. Bakın, siz imtihan, ben demirəm ki, burada oturup danışmak, programı parmak çətin bir şeydir. Hiç de çətin değil. Asan bir şeydir, ama zaman istəyir. Siz bir dənə kameranı qoyun qabağıza, imtihan edin evde. Herkes ki danışma qabiliyyəti var, ya istəyir program aparsın, ya hər nə. Kameranı bir dənə dürbünü qoyun qabağıza, ona oturun, yarım saat danışın. Mən indi dürbünə baxıb da, burada mən heç kəsi görmürəm, heç nəyi görürəm. Dürbünə baxıram, kameraya, lenzə baxıb danışıram. Və bunun yarım saati üçün, heç olmasa bir 4 saat mən hazırlıq aparmalıyım. Xəbərləri oxumalıyam, oradan buradan mövzu ilə bağlı, əgər mümkün olursa. Verilişlərimizin bir çoxu dayazdır, yəni dərinə gedə bilmirik. Çünki vaxtımız yoxdur araşdıraq, həqiqətən. Mən onu qəbul edirəm. İkinci, bizim adamımız yoxdur ki, əgər düz deyirsə, 24 saatdir biz pulum veririk, onu 3 dəfə də təkrar edirik, 8 saatdir, 7 saatdir, 8 saatdir. Bu 8 saati biz 3 dəfə təkrar eləməyə məcburuq. Bunun xeyri də var əlbəttə. Çünki güneydə gecə olanda Amerika'da məsələn gündüzdür, gecə gündüz buraya nuranın fərqi olduğuna görə hamı baxa bilir. Amma biz bunu çox rahatçasını 8 saatdan 12 saata da qaldıra bilərik. Ya 24 saat, 24 saat deyə bilərik. Əlbəttə 24 saatlik dünyada televizyon canlı program aparan yoxdur. 24 saatlik televizyonların hamısının bir iddiası təkrarıdır. Hamısında var bu təkrar. Bu Amerika'daki biz yaşayırıq. Bizim ilə bu şəhərimizdə programların bir dəsini təkrar qoyurlar. Amma heç olmasa siz düz deyirsiniz, 12 saata qaldıra bilərik. Biz dəfələrcə müraciət eləmişik, yenə müraciət edirik. Hər kəs ki, Günas TV-də gəlib burada canlı program apara bilər, bizim boynumuza böyük minnət qoya bilərsiniz. Əgər belə bir adamlar gələ bilsə, biz çox sevinərik. İnanın, mən burada 3 gün yerinə həftədə 1 gün danışaram, 3 saat yerinə 1 saat danışaram, daha dərin araşdırma apararam, daha dərin danışa bilərəm. Mümkün deyil indi, indiki şəraitdə. Yəni biz o atalar demişkən üzümüzü vura-vura qızartmışıq ki, deməzin tərim. Yəni budur məsələ, vaxtımız yoxdur, adamlarımızın sayı azdır. İnanın, gəlib görənlər bilirlər ki, bu stüdyoda biz 3 nəfərik. Cavad bəydir, mənəm, bir də kontrol tağı. O yazıq həm telefona baxmalıdır, həm program hazırlamalıdır, yəni... Bir-bir musiqi qoymalıdır, programları bir-bir dalbadal yaymalıdır və s. Eyni zamanda radiomuz var, bu ay biz qərarımızı verməli ki, neyini yedirik. Radio da bu tərəfdə. Onun da radio programını yaymalıyıq. Və onun üçün də biz gündə 3 saatdan artıq əsən mümkün eləyə bilmirik. Eləyə bilər ki, telefonu açıq qoyarıq, elə millətə danışsın. Amma bu yandan vaxtımız gedir. O birisi günün programına biz hazırlaşa bilmirik. Məsələn, bu günləri biz indi yarım 45 dəqiqə təqribən vaxtı uzadırıq. 40 dəqiqə heç olmasa keçibdi vaxtımızdan. Çünki biraz da gec başlamışdıq. Bu 40 dəqiqə o birisi günümüzün programından deməli vaxtımızı alır. Ona görə sadə dilləndirsək, bizim aparıcılara çox ehtiyacımız var. Onu da biz tapa bilmirik. Yəni, hər kəs eləyə bilsə, kömək eləyə bilsə, biz çox-çox da sevinərik. E-mailimizi qoymuşuq, icazə verin e-maili, biz bir də qoyaq pəncəriyə. Camac üçün, camaca qurultayına iştirak eləyənləri yenə də biz toplantının, idarə heyətinin tərəfindən bunu deyə bilərik ki, hamı dəvətlidir. Onlar ki, camacda fəaliyyət eləmək istəyirlər. Çörlü şəhərinə, bu günləri məsələn 50-60 dənə e-mail gəlib, bu 50-60 dənə e-mailin bir çoxu dəstək verib, hələ buradan yazmayıblar ki, biz gəlmək istəyirik. Yəni, gəlmək lazımdır, xüsusilə xaricdə olan. Mən görürəm, məsələn, İtaliyadan var, Fransadan var, Suetdən neçəsi var, Hollandidən ikisi vardı, Belcikdən vardı, Almandan,
Türkiye'den, bir çox ölkələrdən ki, ora gələ bilərlər. Onun üçün camaca ya milli cəbhəyə üzv olmaq istəyən və ya fəaliyyət eləmək istəyənləri bir daha deyirik ki, lütfən qurultaya qoşulun. Ayın 7-sində, 8-sində yer azalıbdır, yerimiz orada məhduddur. Mümkün qədər gəlin, indidən yazın, biz də bilək ki, neçən, kim gələcək və ya kim gəlməyəcək. Yəni, bu e-mailə də yaza bilərsiniz, Camacın öz sitəsindəki e-mailə də yaza bilərsiniz, Günah Seviyyə də yaza bilərsiniz, fərq eləməz. Hamımız elə biz birik təqribən demək olur. Bu e-mail, biz bilək ki, neçə nəfər gələcək, orada yer tutulubdur, o yer azdırsa otaqları çox atmaq lazımdır. Hələ bir 25 günümüz vardı, bilirəm hücumlar da çox alacaq, amma hücumlardan qorxmayın. Hər kəs camaca hücum eləyir, camacın iş gördüyünə görə hücum eləyir. İş görməyənlərə görürsünüz, heç hücum yoxdur. Bir sürü təşkilatların adını özü çəkin, görün onlara niyə heç kəs heç nə demir, çünki heç iş görmürlər. Ona görə də camaca hücum eləyirlər, çünki camac iş görür. İnşallah orada görüşəcəyik. Mən 21 Azərin il dönümündə, ki buracan 11-12 dənə bu proqram yaymışıq, yenə də yayacaq, indi bu proqramdan tarix, xəbərdən sonra yenə 21 Azərlə bağlı proqramlarımız var, yayacaq. 21 Azərdən aldığımız dərsimiz var, dərslərimiz var. 21 Azərin müvəffəqiyyəti təşkilatçılığındaydı. 21 Azərin məğlubiyyəti də xəttini əvvəldən düz tutmamasındaydı. Əvvəldən xəttinin də düz tutmaması o mənada deyil ki, pişəvəri bilmirdi nə iş görür. Pişəvəri bilirdi nə iş görür. Pişəvəri dahi bir insan idi. Amma pişəvərinin böyük səhvlərindən biri də Tehrandakı müzakirələrdə o yalan sözlərə inanması idi. Əlbəttə sonra gəldi, bəlli oldu ki, bu inanmırmış. Hər halda nümayəndələri inanmışdı. Pişəvəri əvvəldən Azərbaycanın xəttini ayırsaydı, bugün biz burada oturub danışmırdıq. Millət gərək öz taleyini öz əlin ala. Pişəvəri nə gərək silahı yerə qoyaydı, nə Tehrana ümid bağlıydı, nə Moskva, nə heç yerə. Hər yerdən gələn köməkdən istifadə eləyəydi, milli dövlətçiliyimizi bərpa eləmişdi, saxlayaydı. O yolda ölməyə dəyərdi. Terror olmağa dəyməzdi. Bizə böhtan atanlara da mən onu deyim. Mən öz tərəfimdən danışıram. Azərbaycan azadlığının yolunda hər kəs bizə kömək eləsə biz onlarla varıq. Bundan artıq mən açıq nə deyim sizə? O düşmanlarımız ki, tabu yaradıblar ki, ay filan kəs filan yerdən kömək. Əvvəla bizə kömək gəlmir, gəlsə alarıq. Onu mən deyim. Moskova bugün bizə kömək eləsə, bugün mən onu qəbul edirəm. Mən burada açıq televizyonda deyirəm. Amma şərtsiz. O da kömək eləməz. Odur ki, biz kömək almaqdan qorxmamalıyıq. Sadəcə oyuncaq olmamalıyıq. Bu oyuncaqlıq həm ayrı dövlətlərin oyuncaqları ola bilər, həm AK Partinin oyuncağı ola bilər, həm Tehranın oyuncağı ola bilər. Biz oyuncaqların heç birisinə getməməliyik. Güney Azərbaycan Milli Azadlıq Hərəkatı müstəqil bir hərəkətdir və ona görə də onun düşməni çoxdur. Və ona görə də ona kömək eləyən azdır. Əgər müstəqilli olmasaydı, çox adamlar kömək eləyərdi. Çox adamlar əllərində oyuncaq axtarırlar. Ankara'dakı AK Parti'dən tutdu, Washington'dakından tutdu, Moskova'na qədər onların hamısının oxu daşa dayıb özlərinə qayıdar. Bizim hərəkatımız müstəqillidir, amma heç kəsdən kömək almaqdan da çəkinmirik. Bu dünya fərqli dünyadır. Təəssüflə kömək eləyən yoxdur, onu mən deyim. Olsa qəbul eləyərik. Mən fəxrinə deyərəm. Onlar ki, bizə istəyirlər ittiham atalar, onlara mən neçə dəfə demişəm, yenə də deyirəm. Gəlin əl-ələ verək. Biz bilirik ki, ən azı qərbdə, ən azı Amerikada bilirik ki, yardım eləyirlər. O yardım olunan mərkəzi də tanıyırıq. Dövlət departamentinin bir şöbəsindədir. Gəlin birlikdə kömək eləyin. Biz pulumuzu alaq, siz də sənədləri götürün. Siz gedin o sənədlərlə bizi
öz nəzərinizdə deməli abrımızı tökün, yabr eləyin. Biz də o pulla öz işimizi görərik, eyb yoxdur. Ona da razıyıq. Amma siz bilirsiniz ki, yəni bizə ittiham atanlar bilirlər ki, onların hamısı ittihamdır. Keç ki, o sənədlər bizim əlimizə çata, ondan sonra qalanını da biz özümüz həll eləyərik. O bizə ittiham atanların. Arya, Arya deyə Aryanadır. O TV-nin belə bir sözləri vardısa, uzun çəhməz görərsiniz. Sadəcə bizim əlimizdə sənəd olmalıdır. Mən çox-çox təşəkkür edirəm. Camacın qurultayında bir çox əzizlərimizdən görüşəcəyik. Görürəm, burada gələn e-maillərdən bəzilərindən də görünür ki, yazmasalar da orada olacaqlar. Ömrümüzdə yaxşı günlərimiz olub, pis günlərimiz olub hamımızın. Tətilata getmişik, gözəl günlər keçirmişik. Gəlin belə eləyək ki, bizim ən gözəl günlərimiz, ən gözəl tətilatlarımız Azərbaycan yolunda bir yerə toplantımız olsun. Yığışaq bir yerə. Hətta əgər orada müvəffəqiyyətlə bir-birimizdən ayrılmasaq da, yenə də bir şey uduzmamışıq, çox qazanmışıq. Təcrübə və Azərbaycan naminə bir yerə toplanma. Avropadakıların bir çoxunun ən azı imkanı var bir dənə bilet ala, gedə ya qatarla, ya maşınla, ya təyyarə ilə, gedə bir, iki gün, bir gecə və ya iki gün, iki gecə Kölnüdə Azərbaycanlılarla bir yerdə ola, Camacın toplantısında iştirak edir, qayda yerinə, yenə də öz məmləkətinə. Bu, hər kəsə mümkün olan bir məsələdir. Özü də həftə sonudur, cümə günü yox, cümə gecəsi yığışacaq oteldə, orada. Şənbə günü toplantımız var, bazar günü toplantımız var, bazar günü, yəni yekşənbə günü, gün ortadan sonra da hamımız ayrılıb çıxıb gedəcək evlərimizə. Yəni, onun üçün də mümkün qədər həmvətənlərimizdən orada görmək istəyirik. Sadəcə xahiş edirik ki, bizə xəbər verin, görək ki, yer orada mümkün qədər tutmuşuq. Əgər çətinlik olursa, yeri indidən çoxalda bilərik. Bu günə qədər bu Camacın haqqındakı fikirlərdən əlavə fikirlərimizi yenə də danışacaq. Vaxtımızın sonuna çatdığımız üçün mən istəmirəm, ayrı bir mövzuya girəcəyim, getmirəm. Amma bu e-mailə xahiş edirik ki, yazın, kim gəlmək istəyir, Camaca yazın, bizə yazın, bu e-mailə yazın. Gələn indidən bəlli olsun. Orada hamınızı görmək ümidi ilə sizlərdən ayrılırıq. 21 Azərin il dönümünün xatirəsini biz yenə də təşkilatların güclənməsi ilə keçiririk. Onu əminəm ki, elə 21 Azərin böyükləri də istərdi. Güney Azərbaycan istiqlalı və müstəqillik istiqlalını istiqlalı müstəqillik istəyirik. Yenə müstəqillik istəyirik. Niyə müstəqillik istəyirik? Mövzudur. Sabahın mövzusudur. Yazır, Cavad bəy yazır. Təşəkkür edirəm. Sabahın mövzusu Güney Azərbaycanın istiqlalını niyə istəyirik? Niyə müstəqillik istəyirik? Güney Azərbaycana niyə müstəqillik istəyirik? Mövzu budur hər halda. Onun üçün bu mövzu haqqında sabah Cavad bəy sizinlə olacaq. Bizimlə olduğunuz üçün sağ olun, salamat qalın, Günəş TV-nə qalın lütfən.